Rəbbimizə şükürlər olsun. Uca Allahın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm, onun əhl-i beyti, əhsabələrin üzərinə olsun. Uca Allah bu Ramazanda etdiyimiz dualarımızı qəbul eləsin. Rəbbimiz bu gözəl vətənimizi qorusun. Əmin-amanlığımız, müstəqilliyimiz daimi olsun. Uca Allah ordumuzu qorusun. Şəhidlərimizə qəni-qən rəhmət eləsin. Uca Allah kiminlə istəyi arzu varsa, istəyini arzusuna çatdırsın. Uca Rəbbimiz dünyasını dəyişən valideynlərimizi məkanını cənnət eləsin. Uç üç rəngli bayrağımız həmişə yüksəkliklərdə dalğalanсын. Uca Rəbbimiz, rəhbərimiz İlham Əliyev cənablarını qorusun, işlərini müvəffəq eləsin, uzun ömürlər bəxş eləsin. Ramazan xeyirdir, bərəkətdir, həqiqətən də duaların qəbul olma məqamıdır və üstəlik də artıq bu gün 15-ci orucuduq. Yəni artıq Ramazanın yarısı bu gün tamamlayırıq. Deməli ki, yarısı Çox tez keçib gedəcək və xüsusən 5 gündən sonra, yəni Ramazanın son 10 gündə Qadir gecələr başlayır, tək ehtimal olan gecələr, Qadir gecələri Ramazanın son 10 gündə, artıq son 10 günün gələndə ə, ümumiyyətlə insan hiss etmir ki, Ramazan necə keçib gedir. Amma yenə də fürsətdir Ramazan, yaxşı aməllər daha çox artırmalıyıq, daha çox dua, daha çox zikir, daha çox namaz, yaxşı aməllər, fağırlara yardım Yəni insan əl açığı olmalıdır bu Ramazan ayında. Və ya kimsə orucunu tutmayıbsa indən sonra tutsun, deməsin ki, artıq Ramazan yarısı getdi. Xeyr, Ramazan bütövlükdə xeyirdir. İnsan nə zaman Rəbbinə dönərsə, uca olan onu qəbul edər, qaydar. Baxın, gözəl bir mövzuya toxunaq. Bu mövzu həqiqətən də insanın sadəcə Ramazanda deyil, bütün həyatı boyu ehtiyacı var. Və burada da bizim ən böyük nümunəmiz kimdir? Peyğəmbərimiz sallallahu əleyhi və səlləm deyək ki Muhammed sabiran, səbr edən Muhammed. Bir var ki, eee hədisləri oxuyuruq. Peyğəmbərimizin səbir tövsiyələri, bir də var ki, Resulullah önümüzdə o səbri o yaşayıb. Yaşamağı ilə nümunə olub. Bax bu əhəmiylidir. Allah təala Qurani-Kərimdə səbrini adlandırır, sabrun cəmil, gözəl səbir adlandırır. Yusuf surəsi 18-ci ayədə. Bu da bu da səbr üçün ən gözəl nədir? Məna tərifdir. Baxın nə deyir? Fəsabrun cəmil. Səbr murrun, yəni səbr edir insan acılara, amma gözəldir deyir Rəbbimiz. Səbrdə əziyyət var bəzən, insanda sıxıntı var, səbr edir, amma gözəldir. Səbir sərtdir, amma yenə də gözəldir. Səbrin mükafatı böyüdür. Səbrin meyvələri daha şirin olur, dadlı olur. Ona görə də səbir parlaq gələcək deməydi səbrlə insan ucalar səbrlə insan Allah dərgahında təriflənər səbir gözəl bir əxlaqdır hansı ki insana həyatda hər bir şeydə dəstəyidir fələ rahmə rəhmat rahatlıq səxavət gözəllik şücaət hər bir şey səbrə bağlıdır ona görə də Nə adlandır alır Quran-ı Kərimdə səbri, fasabrun cəmil, gözəl bir səbir. Adəm əleyhissalam ilk səbridən, hansı ki, ilk vətəni tərk etdi, o da cənnəti. Nuh əleyhissalam evladına görə səbir etdi. İbrahim əleyhissalam Allah tərəfin imtahana çəkdi, səbir etdi. Yaqub əleyhissalam Yusufdan 40 il uzaq qaldı, səbir etdi. Musa əleyhissalam işkancalara, əziyyətlərə səbir etdi. Süleyman əleyhissalam Dünya bolluğuna səbr etdi. Buna da səbir lazımdır. Bütün dünya ona verilmişdi. İsa əleyhissalam faqırlığa səbr etdi. Məhəmməd sallallahu əleyhi və səlləm isə bütün bunların hamısına səbr etdi. Bəzilərində bəzisi olur. Rəsulullahda isə bunların hamısı olub. Yəni səbrlə yaşayıb o səbri dadıb və belə də nədir? Dünyadan köçüb. Bəzən insan səbirinə görə təriflənir. Nəyə səbirinə görə, çətinliyə dözüyünə görə, bəzisi şiddətə dözüyünə görə, bəzisi düşmənlə qarşılan, qarşılaşanda səbirinə görə, bəzisi ən yaxın sevdiyini itirdiyinə görə, bəzisi şiddətli xəstəliyə görə, bəzisi azlığa görə, yəni imkanın zəifliyinə görə, bəzisi isteyinin, arzularının gecikdiyinə görə, bəzisi zaman keçir, bəlkə də isteyini əldə edə bilmir. Bəzisi düşmənlərin çoxluğuna görə səbir edir və ya ona hilə qulan quranlara qarşı səbir edir. Yəni bəzən də olur ki, yaxın dostu insanı tərk edir, səbir etməli olur. Bəzən də insan ən yaxınını itirir, ona səbir edir. Bəzən insan vacibləri yerinə yetirdiyinə görə səbir edir. Buna da səbir lazımdır. Həmçinin günahlardan çəkinmək üçün də səbir səbir lazımdır. Ona görə də nədir? Amma bütün bu qeyd etdiyimiz səbirlər bir insanda toplanmışdı. Sallallahu alayhi ve sellem səbrin nümunəsi. Sanki o nədir? Səbri yaşadı. Çətinlik, acılıq, müsibət, problem, şiddətli gün, kədərli vaxtlar, bütün bunlar hamısı nədir? Onun həyatında cəmlənmişdi. Ona görə də Allah onu qorumuşdu. O səbrləndə ucaldı Allah dərgahında. Ona əziyyət verdilər hakkında nəlayiq sözlüdülər, düşmənçilik etdilər, fağırlıq bir tərəfdən, xəstəlik bir tərəfdən, həmçinin yaxınlarını itirdi. Ona görə də necə səbir etdi Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Əksinə, o insanlara nümunə idi səbrində. O səbri ilə səhabələrə ən çətin dövrdə nümunə idi. Ona görə də bütün bu məqamlar onun həyatında toplanmışdı. Ona görə də əzəmətli bir Məqama yüksəldi, Allah dərgahında ucaldı. Səbir bu demək idi. Səbrlə insan uca ola bilər. Səbrlə insan qalib gələ bilər düşməninə qarşı, xəstəliyə qarşı, can dökürə qarşı hər bir şeydə. Peyğəmbərimizə səsələm namaz qılanlar içərisində ən səbirli idi. Oruç tutanlar içərisində ən səbirli idi. Vuruşanda ən səbirli idi. Düşmənlərinə qarşı ən səbirli idi. Ona görə də İnsan həyatında hər bir şeydən öncə səbr ehtiyacı var. Yəni bu həyatda insan həyatın gözəl olması üçün, bütün çətinliklərə, yəni mübarizə aparması üçün səbr ehtiyacı var. Əgər səbir ibadəti yoxdursa, heç bir şeydə qalıb-gələ bilməz, məğlub olar və üstəli həyatdan yorulur, Allah qorusun. Ona görə peyğəmbərimiz sallalləm ən çətin dövrləri yaşadı. Bəzən fağırlıq onun belini büktü. Bəzən yeməyə heç bir şey tapmadı, səbr etdi. Xəstəlik elə bir şiddətli xəstəliyə düşər oldu, yenə səbr etdi peyğəmbərimiz. Bütün düşmənlər onun üzərinə şığıdı, qəlblər deyir, boğaza yetişmişdi, amma nə etdi? Səbr etdi peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Həmçə evladları özü evladlarını dəfn etdi. Düşünün, hansı ki oğlan evladları da balacaykən dünyasını dəyişdi, öz gözü önündə. Bu nasəbətli peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Ona görə də səbir elə bir ibadətdir ki, insan fağırlıqda, zənginlikdə hər bir şeydə buna ehtiyac var. Əgər səbir olmasa, insan bu dünyada yaşaya bilməz. Baxın peyğəmbərimizin həmçinin səbirinə ki, dünyaya da səbir etdi. Yəni zamanında fəthlər oldu, o qədər qızıl, gümüş gəldi, bir dirhem də özünə götürmədi. Yenə də səbir etdi. Dünyanın da gözəlliyinə, bərbəzəyinə səbr etdi, hamsını faqirlərə payladı. Bir torpaqdan, yəni qamış və torpağından tikilən evdə yaşayırdı. Arpadan, üüdülmüş arpadan çörək yirdi, daş kimi onu suya batırıb yedilər. Yun paltar giyərdi, həmçinin həsir üzərində yatardı peyğəmbərimiz səolsəm, yenə səbir etdi. Çünki bilirdi ki, səbrlə məqam Allah dərgahında insan ucalır. Onu görsə bir deyil, insanın daşıdığı ən böyük xəzinədir. Ən böyük xəzinədir. Səbir ən böyük gücdür. Həyat yolunda çətinliklərə qarşı insana güc verir, enerjidir çətin zamanlarda. Ona görə peyğəmbərimizə deyil, "Mən niyə istəfiv yufullah? Kim ifətli olmağı diləyərsə, Allah onu ifətli edər, yəni namuslu edər." Və "Man yus yugni yugnihullah. Kim ancaq zənginliyi Allahda axtararsa, insanlar əlaqılmazsa Allah onu zəngin edər. Kim səbirlərsə Allah onu səbirlərdən edər. Yəni səbrə çalışarsa. Və də bir insana ən geniş verilən nəyimət nədir? Səbirdir. Peyğəmbərimiz buyurur. Onu görsə səbir sizlərə baxın, heç bir şey əldə etmirlər. Və bu dünyadan da köçərkən Allaha qarşı narazı və s. hələ küsərək köçürlər. Ona görə də peyğəmbərimiz sallalləyh nə deyərdi? Səbir, səbir, səbir. Hətta baxın deyir bir gün Bir nəfər gəlir yanına Useyd ibn Xudeyr, "Ey Allahın Rəsuludur." deyir. "İnnaracla belə Ənsar." Rə ənsardan bir nəfər deyir, "Ey Allahın Rəsulu, məni də falan yerə əmir təyin elə." Dedi ki, "Səbirli ol, mənimlə görüşənə qədər." Yəni peyğəmbərimiz bir kimliyə layiqdir, kimliyə layiq deyil. Onu gördə səbir nə demə idi? Onun qarşılığı var, əvəzi var. Nədir? Əlbəttə ki, ən uca cənnəti qazanmaq. Baxın, Əl-Əbmad, bir insana düşünün ki, Atası dünyasını dəyişib, onu görməyib. Anası uşaq çağı dünyasını dəyişib. Özü uşaq olanda, ondan sonra babası baxıb, o da dünyasını dəyişib. Ondan sonra əmisi ona baxıb, ondan sonra Xədicə yardım etdi. Xədicə ilə də vidalaşdı və öz gözü önündə oğlu İbrahim dünyasını dəyişdi. Həyat yoldaşına iftira attdılar münafıqlar zina iftirası atmışdılar Ayşanımaza Allah da onu təmizə çıxatdı nur surəsi Həmzə şəhid edildi və döyüş meydanında ona yəni şəhid ediləndən sonra onu kəsmişdilər, doğramışdılar. Və ondan sonra münafıqlər peyğəmbərimizə hər gün söz atırdılar və də, və Bədir döyüşündə Allah da onun intiqamını onlardan aldı. Uhud döyüşündə yaralandılar, şəhid verdilər və gecə çıxanda Üzü ay kimi parıldayırdı ama bunun o dişini sındırdılar Resulullahın həmişə gülərkən azı dişi görsənərdi o dişini sındırdılar Uhud döyüşündə onu yalançı saydılar onu söydülər əziyyət verdilər Allah həzə nə dedi Fast bir alama yaqulun onların dediyinə qarşı səbirli ol düşmənçilik etdilər hətta Məkkədən çıxartdılar Wasbir nə dedi Wasbir və Va məsburukilla billah sən səbr et sənin səbrin anca Allah üçündür Onu tərk etdilər, peyğəmbərimizi üz döndərdilər. Öz yaxınları, qohumları nə dedi? "Fasbir sabran cəmi ilə." "Gözəl səbr etdi" dedi Allah Taala. Düşünün, nə deməyidi? "Fasbir inna va'dullah haq. Sabirli ol, Allahın vədi haqqdır." Yəni yardım mütləq gələcək. Əgər sən səbirli olsan, mütləq gələcək. Baxın, hətcini peyğəmbərimizə qarşı ən çirkin sözlər istifadə etdilər. Düşünün. Onu pis danışdılar. Allah səninə dedi: "Fasbir ka-mā sabara ulul azm minar rusul. Səbr et. Səndən əvvəlki o əzəmkar elçilər səbr etdiyi kimi sən də səbr et." Yəni ey Məhəmməd, səbir meydanında sən tək deyilsən. Gözəl səbir et. Nə deməyidi gözəl səbir? Yəni sabrul vāfiq bi-nasrillah. Allahın yardımına güvənərək səbr et. Bura deyirlər ki, gözəl səbir. Yəni mütləq Allahın yardımı gələcək. Mütləq sən səbir etsən, Allah sənə çıxış qapısını açacaq. Sadəcə tələsmə. Xəstəlik olsun, sıxıntı olsun, bir şey olsun, səbirlə ol. Şəfa tapmaq üçün səbir lazımdır. Dərhal olmur. Allah bəzən bizi sınayır. Baxın, nədir? Sabrül cemil bu deməyidi. Allahın yardımına inanaraq səbir etmək. Qalbində Allahın vədinə qarşı rahatlıq var ki, Allahın vədi haqqdır. Mən ona güvənmişəm. Və həmçinin nədir? Gözəl səbir. O səbrində Allah Taala dan savab vur ki Allah bunun mütləq ona mükafatını dünya və axirətdə verəcək. Ona görə nədir? Səbir bu deməyidi ki, yəni Allah yardım edəcək. Mütləq yardım edəcək və gözəl sonluq səbir edənlərləndir. Allah onunla bərabərdir. Ona görə nədir? Peyğəmbərimiz heç bir kəlmə üzmədi. Onun haqqında danışan sözlər onu yaralamadı. Əziyyətlər onu yaralamadı. Hayat yolunda dayandırmadı çünkü o bilirdi ki onun mükafatını ahirette kat kat alacaq. Allah buna görə onu tərifleyir və Allahla bir gün görüşəcək böyük bir savab gözləyir onu. O görnədi deyindir ki peyğəmbərimiz buna görə ən yüksək məqama layiq oldu. Məqam-ul Mahmud heç bir peyğəmbərə verilmirmiyan bir məqam, tərəflənən məqam. Nəyə görə? Bütün bu səbirlərə görə. Ona görə səbir ucalmaq deməkdir, yüksəlmək deməkdir. Allahla insan arasını olan ən gözəl vəsilə deməkdir. Elə bir məqamlar vardır ki, insan ona səbirsiz çata bilməz. Necə ki peyğəmbərlərimiz bütün bu məqamlara səbrlə çatdı. Hansı ki, bəlkə peyğəmbərlərimizin başına gələn hadisələr, səbir etdiyi məsələl biri bizdə yoxdur. Amma Hamızda olan bir insanda toplanmışdı. Ona görə yüksək məqamlar səbrləndir. O kövsər havuzu səbrləndir. Yəni ona qoşulmaq istəyən də elə səbir olmalıdır, səbrli olmalıdır. Rəsulullahın yanında olmaqla səbir lazımdır. Necə demişdi? Səbirli olun ta məndən havuzumun başında görüşənə qədər. Çünki şəfaət var orada, yaxınlıq var orada, böyük xoşbəxtlik var. Hamısı səbrə bağlıdır. Ona görənə də Peyğəmbərimizin səbrindədir. Necə deyirlər? Peyğəmbərin səbrindən yazmaq üçün deyir, qələmlər yetməz, mürəkkəb yetməz. Həmçinin kağızlar yetməz. Baxın, hətta müşriklərin əziyyətinə səbr etdi. Düşünün, Məkkədə hamsona qarşı idi. O isə ucalıq göstərdi. Düşünün, Peyğəmbərimiz sallalləyh ibi Məsud deyir ki, "Bəyinə mərsulla yusallə endəlbət, bir gün Kəbədə namaz qılırdı və Əbu Cəhil Və ətrafında olanlar oturmuşdular Kəbədə. Və dünən də falan qəbilədə bir dəvə kəsilmişdi. Dedi ki, Abu Cəhil o qəbilənin o dəvənin içalatını hansı ki bir gün əvvəl dünən gecə, yəni bir gecə qalıb, nə demək daha da ifunət atmayıblar torpaq altına. Və kim onu gətirib deyir, namaz qılarkən onun çiyninə qoya bilər və ən bədzbəxə qaxdı deyir. Peyğəmbərimiz səcdədəyken gətirib onun iki çiyinin arasına qoydu fəsad həq. Başladılar gülməyə. Hətta bəziləri gülməkdən bir-birinin üzərinə yıxılırdılar. Deyir ki İbnə Məhsud o zaman deyir gücüm yox idi deyir. Əgər gücüm olmuş olsaydı onun belindən mən onu atardım deyir. Peyğəmbərimizin deyir belindən onu qaldırana qədər gözlədi deyir. Xəbər çatanda Fatimə anamıza gəldi idi. O zaman hələ balacaydı deyir. Peyğəmbərimizin çiyinlərindən onu neynə dedi? Çəkib əli ilə atdı deyir. Baxın Peyğəmbərimiz sallalləmin səbrinə. Biz biraz əziyyət görən kimi, xəstələnən kimi, biraz sıxıntı olan kimi başlayırıq değinməyə və yaxud da ki dözməyə. Və yaxud da ki bir xəstəlikdən çıxandan sonra özümüzü qəhrəman zənn edirik. Baxın Peyğəmbərimizin həyatına. Baxın başqa bir hadisəyə. Peyğəmbərimiz sallalləm bir gün namaza durarkən qəbi ibn abi muayt peyğəmbərimizi qarşı ən böyük düşməni çıx edən peyğəmbərimiz ayaqda ikən gəldi əbəsi əbası ilə o çiynə atırlar peyğəmbərimizi dir boynuna sarıb başladı boğumağa deyir peyğəmbərimiz sallamdır nəfəsi kəsildi deyir diz üstə yıxıldı deyir həzrət abubəkkir gəldi əlindən aldı deyir. dedi ki ataxtulun raculan ən yaqul rabbi allah bir insan rəbbim Allah dedi buna görəmsin onu öldürürsünüz deyir Baxın, peyğəmbərimizə qarşı əziyyətləri çox oldu. Hətta onu yaraladılar o gözəl mübarək üzünü. O gözəl üzündən, pak üzündən qanlar axdı deyir. Lamma kusrat onun deyir. Hətta dəmir dəbilqədir qırıldı deyir. Ondan sonra deyir, dişi də qırıldı deyir və deyir, üzünə o dəmir batmışdı deyir. Və deyir, üzü o qədər alqan idi ki, deyir, Fatimə anamız suyu tökür, biz yühurug deyir, yenə də qan çox axırdı deyir. Ondan sonra nə ilə didi? Bir həsrə yandırdı Fatimə. Onun külünü basdı deyir, ondan sonra dey qan dayandı deyir. Düşünün Peyğəmbərimiz sallallam o döyüşdə yaralandı, dişi qırıldı. Düşünün, yorgunçuluk, üstəlik aclıq bir dön dönəm, soyuqluq, hər tərəf düşmənçilər, düşmənlər, yəni əziyyətin zirvəsinə çatıp düşünün nə deməydi o? Hətta Peyğəmbərimizə əziyyət verirlər, səhabələri Günəş altında əziyyət verirlər. Bir gün gəlib deyirlər ki, ələ təstan təstan sirlənə ey Allahın rəsulu, nə zaman yani Allahın yardımı gələcək? Niyə dua etmirsən? Peyğəmbərimizə cavabı nə oldu bilirsiz? Baxın, səbirli qulunu Allah təala yetişdirər. Altı bir gün imtahana çəkibsə, demə onun günahlarını bağışlamaq istəyir və ya da onun səbirini yoxlayır, onu daha da gücləndirir. Peyğəmbərimiz nə dedi baxın. Görün səhabələrə nə öyrədir? əlini qaldırıb dua edə bilməzdim elərdi. Amma da həyatda deməli insan güclü olmaq üçün bəlkə olmaq üçün səbirli olmalıdır. Deyir ki, qatqaraq qab min qablukum sizlər əvvəkillərə gələndə isə iman etdiyinə görə onu mişarla mişarla ten iki yerə bölərdilər. Oysa deyir dinindən dönülməzdir deyir. Gün gələcək eləyir. Siz deyirsiniz, əminamanlıq içərisində gəzəcəksiniz. Qorxmayacaqsınız deyir. Amma siz tələsirsiniz. Rəsulun sözünə baxın. Amma siz tələsirsiniz. Biz bir az xəstələrən kimi hər kəsə şikayət edir. Kim şikayət edir? Allah, niyə başıma gəldi? Lə ilə iləh illah. Və ya biraz kiməsə gözləyimə cadı var, dərhal qaçır cadukarın yanına. Nə oldu? Biz zikr ilə, bir dua ilə Allaha bağlan. Bu bir imtahandır, səbir lazımdır. Müalicə üçün səbir lazımdır, şəfa üçün səbir lazımdır. Baxın peyğəmbərimizin həvəsinə, himmət dilləri buna. Çünki o, Allahın vədini bilir ki, mütləq Allah yardım edəcək. Və lakinnəkum təsta'cilun. Amma siz də tələsirsiniz. Yəni istəyirsiniz ki, istəyinizə səbəbsiz çatasınız? Xeyr. Hər bir şeyin dəyəri var, hər bir şeyin qiyməti var. Ucalı, deməli insan nəyisə fəda etməlidir, səbirli olmalıdır. Səbir bütün qapıların açarıdır. Peyğəmbərimizi blokada hadisəsində 3 il Mühasirəy aldılar Məkkədə. Əbu Talibin yerində bir yerdə 3 il düşünün. Ney idi o? Bəndin müqaviləsi heç kimsə onlara qız verməyəcək, heç kimsə qız almayacaq. Əbu Talibin qəbiləsindən həmçinin heç kimsə onlarla oturmayacaq, heç kimsə ticarət etməyəcək, heç kimsə. Baxın, peyğəmbərimizə görə edirlər hamısı. Rəsulullah bilir ki, uşaqlar ac ağlayır, ona görə də İnsanlar dünyasını dəyişdi. Ona görə də peyğəmbər isə soruq o məktubu, o bəndi axdı, asmışlar Kəbənin içərindən. Düşünün, aclıqdan deyir, ağacın yarpaqlarını yeyərdi. Bununla bərabər heç kimsə təslim olmadı. Səbrli oldu. Və sonra nə oldu? Necat tapdılar. Peyğəmbərmiş olsalar nə deyərdi? Ey insanlar, qulu la iləh illallah, la iləh illallah deyin tüfləhü nəcət tapasınız. Baxın. Əzmkarlıq, səbir, budur ucalıq. Yəni mömin də belə olmalıdır. İbadətlərində, Ramazan ayında, xeyr əməllərində hər bir şeydə səbir lazımdır. Peyğəmbərimiz solsun elmi düşünün. Məkkə məscidləri evində mühasirə alınırlar. Peyğəmbərimiz solsun öz yerinə Hz. Əli yatızdırır. Və Əbu Bəkindən ziddiqlə Hicrətə gedirlər Hira mağarasında. Düşünün nə demək idi? 50 dənə gənc, əllərində qılınc, kinli, Rəsulullahın evin önündə. Bütün bunlar həyatında baş verdi mi? Baş verdi. Allah qorudu mu? Qorudu. Amma nə lazımdı? Səbir. Hər bir şeydə səbir. Baxın, və izyamkurubikəlləzinə kəfəru. Yəni iman gətirməyənlər sənə hilə qururlardı. Li'f bituk. Nəyə görə? Hilə qururlar. Səni yolundan dayandırsınlar, av yaqtuluq və ya səni öldürsünlər, av yuxrucuq və ya səni burdan qovsunlar, və ham qurun, onlar hilə quracaq. Və ham qurullah Allah da onlara hiləsinə hilə quracaq. Vallahu khayrul makirin. Allah hilə quranların ən xeyrilisidir. Yəni kim hilə qurursa, Allah ona hilə quracaq. Bəzən olur ki, mən nədənsə qorxuram, kimsə mənim ayağımın altını qazır. Rəbbinə güvən. Ki, kim hilə qurursa, Allah onu hilə quracaq. Rabbinə güvən. Düşünün. Yəni Abu Leheb küçələrdə, bazarlarda nə deyir? Yalançıdır deyir. Nə deyir? Qardaşım oğlu yalançıdır. Öz əmisi yalançıdır. Məcnundu, dəlidi, seyrbazdı, kəhindi, falçıdır, şairdi. Heç bir sifət yox idi peyğəmbərimizdə. Hətta o gedərdi peyğəmbərimizə sallam arxadan daş atardı. Bəzən də daş deyir, iki ayağın arasında düşərdi. Peyğəmbərimiz yıxılardı. Düşünün nə demək idi o. Deyəndə ki, bu kimdir? O gəncdən niyə çəkindirir? Dedilə ki, bu əmsi Əbuləhəmdir. Peyğəmbərimiz buna görə yenə nə idi? Səbir etdi. Yəni səbir nədir? Baxın. Altında deyir: "Və laqad ustəzə bir usulun min qəbl." Ey Məhəmməd, səndən də əvvəl peyğəmbərlərə istəz etmişdilər amma isteyizədənler öz cəzasını aldılar. Yəni heç zaman üzülmə, kədərlənmə. Heç bir hər bir şeydən edir. Sabır. Baxın dəli dedilər peyğəmbərimizə. Va qalu ya ayuhellezî nuzil aleihi zikr inneke la məcnun. Ey deyir sənə Quran endirildiyini iddia edən. Sən dəlisən. Allah təala deyir va mə sahibiküm məcnun. Cavabını kim verədi o cəllaluhu Allah təala? O, o dəli deyil. Düşün. cavab verən kim? Cavab kimdən gəlir? Allah təaladan. Yəni həmişə Allah təala mömini kim qoruyur? Allah qoruyur. İnnallla yudafi anillezine amenu. İman gətirənləri Allah qoruyardı. Sən yəni qəlbinə Rəbbinə bağla. Ona dua et. Allahdır qoruyan. Nun vel qalam ve ma yasurun. Nun surəsi and olsun deyir o qələmə sətirlər yazana. Sizin bu Mə, mə əntə bi ni'məti rabbikə kemajun. Sən dil dəli deyilsən deyir Qələm surəsi. Yəni belə bir dər ola bilərmi ki, insanı doğru yola çağırsın? Dər ola bilərmi ki, əxlaqlı olsun? Həmçinin onun nə etdilər? Vəla bi qavlikahin. Cahin də dedilər. Halbuki cahin deyil o. Onun dediyi ancaq nədir? Zikirdir. Ona görə dedilər şairdir. Allah təhdiki şair deyil. Ona görə yəni Həm Sehrbaz dedilər ona. Baxın, Sehrbaz dedilər peyğəmbərimizə. Cavabını kim verdi? Allahutaala. Yəni Sehrbaz deyil. Həmçinin ittiham ittiham elədilər onu peyğəmbərimizə. Hətta nə deyirlər bir gün? Suneyi bir deyirlər, suneyi bir. Yəni sonsuz deyirlər, evladları ölüb deyə peyğəmbərimizə. Baxın, deyir ki, bunu rivayet eləyir Ke'b bin Əşref. Yəni deyir ki, o zaman deyir Nə deyərdilər? Məmməd nədən gəlirlər Məkkəyə? Mədinə əhli onu deyirlər ki, biz xeyirli yoxsa bu suneybir, nədir suneybir? Yəni özünü peyğəmbər iddia edir, hansı ki sonsuz deyirdilər ona peyğəmbərimizə oğlan evladlar ölüb deyə. Cavab kimdən gəldi? Allah təala inna şə'ənə qəhwəl əbtər. Sənin deyir düşmənlərin sonsuzdur deyir. Yəni sənə milyardlarca insanə iman gətirəcək sonsuz olardır deyir Allah təala. Baxın, yəni sunəyi bir ülməyin be belə deyidilər. Yəni, yəni yalançı minbərə çıxıb insanları guya e, seyrbazlığa dəvət edir. Əslində nədir? Səni sevməyənlər onlardır sonsuz. Yəni Allah bərəkəti onlardan alıb. Onlar bərəkətli deyil, amma sənin izin qiyamət gününə qədər davam edəcək. Onların adı silinəcə, sənin adın davam edəcəy. Gözəl adın davam edəcəy. Yəni sən sən mübarək. Qiyamət gününə qədər qalacaq bu və qiyamət gününə qədər insanlar sənə salavat göndərəcəklər. Həmçinin peyğəmbərimizin namusuna, pak namusuna dil uzatmışdılar. Allahuta 7 səmanın üzərindən onun təmiz olduğunu buyurdu. Nur surəsi. Həmçinin deyirlər ki, peyğəmbərimiz üçün, yəni düşünün, gedir bunu başqalarından öyrənir. Yəni ə başqa dinlərdən öyrənir deyirdilər. Onlar nə dedi? "Və laqad na'lemu biz bilirik." Onlar belə deyirlər. "İnnemə yuallimuhu beşarun." Başqa bir bəşər öyrədir. Ancaq də danışdığı dillərdir. Bəşər əcəm dilidir, yoxsa öz dilləridir? Necə ola bilər ki, bunu əhl-i kitabdan öyrənin? Hansı danışdığı dillər? Yəni Quran-ı Kərim dəbi sırf təmiz ərəb dilindədir. Bu öyrənə bilməz axı başqalarından. Həmçinin yalançılıqda ittiham elədilər. Nədir? Peyğəmbərimizsə səbirli oldu. Yəni hər bir şeydə nədir? Səbir. Həyatda hər bir şeydə səbir, fağırlıqda, yəni deyək ki, iş sıxıntıda, bir problemdə, xəstəlikdə hər bir şeydə səbir olsan Allah sənə ucaldıracaq. Çünki səbirdən alofnayni qurun qulunu digərlərindən seçir. Səbir olmasa olmaz. Səbir olmasa insan nə edə bilər? Baxın nə deyir Peyğəmbərimiz lik Allah yolunda elə qorxulara düşər oldum ki heç kimsə belə qorxmamışdı. Allah yolunda elə əziyyət edildi ki heç kimsə belə əziyyət görməmişdi deyir. Gün var idi deyir. Baxın 30 gün keçmişdi deyir 30 gün, 1 ay yani. Gecə və gündüz deyir yemeyimiz ancaq nə idi? Bilal deyir o Bilal həbəşi. Parçanın içərisinə bükərdi çörəyi qırıntılarını çıxardardı deyir. Günəşin altında oturub deyir, onu seçib yeyər deyir peyğəmbərimiz buyurur sallallə. Biz nə qədər nemətlər içərisindəyik. Çörəkləri bəyənmir, seçir, bu kökəldir, bu arıqladır. Yəni növləri maşallah. Peyğəmbərimiz isə günəşin altında bilal çıxardırdı düşünün, dil koltuğunun altına qoyurdu deyir bilal. Yəni olduğu budur. Oturardığıdı günəşin altında deyir. Onu da yirdi. O da nə deyir? Yəni acızlıqdan yığılmamaq üçün peyğəmbərimə sallallahu əleyhi və səlləm. Baxın, peyğəmbərimə sallallahu əleyhi və səlləm bəzən də olurdu ki, bir çörəy belə nəyin yerdi, tapmaz deyə. Hətta bir gün deyir, ən, yəni xurmanın ən, e, yəni zəif növü var. E, Ərəblər də onu yemirlər. Onu verərdilər, heyvanlara, dəvəyə verərdilər. Peyğəmbərimiz də deyir, onu belə doymaq üçün deyir, xurmanın o növü belə nəyin yerdi, tapmazdı, deyir. Baxın deyir, laqad raitu Ömər bin Xattı Peyğəmbəri göldüm deyir. Yəni e, aclıqdan dey sanki bir-birinə sıxılıb deyir. O da nə eyniyərdə deyir Peyğəmbərimə salasa həm, yəni otururdu, dizini deyir, qanını sıxardı deyir. Və yəni mədəsinə biraz isti olsun nəyə görə? O aclığı unutmaq üçün dey Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Amma nə idi? Yenə də səbr etdi bütün hər şeyə. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm hətta bir gün çıxır evindən, görür ki, Abbəke çıxıb, sonra Ömər bin Xəttam çıxıb gülür. Diniyə de, çıxmışsız deyib bu, bu vaxtda de, yarası aczıq çıxardı. Allahın da olsun deyib mənə də aczıq çıxardı peyğəmbərim sallallahu əleyhi və səlləm. Hətta gedirlər sahaben evinə Əbu Əyyub Ənsari onlara xurma gətiriləndə dedi ki bu xurma yeməydə mədəmiz yanır. Yəni yediği xurma soydu. Başqa bir şey varmı deyə o da gedir balaca bir quzu kəsir. Quzu kəsir. Peyğəmbərimizə önünə qoyur, çörəyi, yeməyi qoyanda peyğəmbərimiz sallallahu əleyhi və səlləm düşünün. Yəni Rəsulullah bəlkə biz olsaq Yəni nə deyirlər? Etiraz edədir Allah Taala-ya. Bu nədir deyə. Peyğəmbərimiz son ilk dəfədir o ətdən götürdü bir parçasını, çörəyin içərinə qoydu. Yəni o vaxtın çörəyi. Dedi ki, bunu Fatiməyə göndərdin dedi. 3 gün mədəsinə bir şey keçməyib. Yəni qızı da həcidə evdə 3 gün. Bütün mollara nəyin adı? Səbr etdi Peyğəmbərimiz sallallasam. Ona görə Allahın ən sevdiyi məxluq, Allah'a ən yaxın olan həyatın bütün çətinliklərinə səbr etdi problemlərə səbir etdi. Ona görə Allah ona ən yüksək məqamı verdi. Bütün düşmənlər hər tərəfin sarıyıb, çətinlik, acılıq, faqırlıq sığımağa bir yeri yox. Düşünün, bütün mumlar nədir? Yenidən eynidir səbir etdi. Xəndəy günü düşünün, Xəndəy bütün toplanıb 10 minlərdən çox düşmən Xəndəy qazıyırlar və peyğəmbərimizi bir də görürlər ki, qarnına daş bağlayıb yıxılmamaq üçün. Və bununla bərabərdir harda bir, eee, suxur çıxırdı, sərt qayə çıxırdı. Deyərdi, "Ya Rasulullah, onu qıra bilmirik." Deyərdi ki, "Məni gözləyin." Gələr də deyir. Gördü ki, dil qarnına daş bağlayıb. Deyir, "Ney edir peyğəmbərimə s.ə.s.? Üç dəfə vurardı." Deyir. Bir dəfə vurdu, soyuğulu dedi, "Allahü əkbər." Deyir, "Rumların saraylarını görürəm. Münafiqilər oradan gülürlər." kənərdən. Deyir buna baxdıq bu rumların deyir, yəni fət olunacaq. Rumların saraylarını vəd edir, deyir. Onların deyir mülkünü vəd edir, fət olunacaq. Özlərsə acından yəni qarınlarını bağlayıblar daşa gülürlər. Digər vurur Allahu Əkbər deyir ki, farsın deyir saraylarını görürəm. Rustumun saraylarını görürəm, deyir. Hamsı nəyin peyğəmbərimə s.ə. müjdəliyir. Münafıqlar isə gülürdülər. O Peyğəmbərimizin Xəndəydə müjdəsindən 15 il sonra onlar hamısı baş verdi. Fət olundu, Mədəə fət olundu, İraq fət olundu. Yəni sahabların dövründə baş verdi. Düşünü Peyğəmbərimiz salsəlam nədir səbrinə. Həqiqətən də bütün bunlara nə ilədi? Səbir, səbir. Allah təala deyir, qulunu bax deyir, belə seçirdi. Nə ilə seçir? Səbirlə seçir. Ona görə də kim Allah təala ona imtahan edibsə, səbir etsin. Səbrin sonunda ucaalmaq var. Səbrin sonunda Allah dərgahında məqama yüksəlmək var. Baxın nədir peyğəmbər? O mömin ki, insanlara qarışır və insanların əziyyətinə səbir edir, o mömin ki, insanlara qarışmır, əziyyətə səbir etmir, ondan daha xeyirlidir. Yəni deməlisiz, əziyyət olacaq. Biri dili ilə, biri sözü ilə. Həyatdır bu. Ona görə peyğəmbərimiz sallallı nədir? Səbri tövsiyə edərdi hər zaman. Hətta xəstəliyində belə peyğəmbərimiz sallallam ən ağrı günlərini yaşayırdı. Deyirik iki nəfərin qızdırmasını çəkirəm belə. Nəyə görə? Baxın nə deyir peyğəmbərimə (s.ə.s) əgər bir müsəlmana bir əziyyət baş verərsə, xəstəlik baş verərsə, o səbir edərsə, Allah Taala onun günahlarını silər, necə ki, deyir? ağacdan yarpaq töküldüyü kimi. Ona görə həyatımızda əslində biz doğru baxsaq, hamısı xeyirdi bizim üçün. Sığıncı da xeyirdi ki, insanın günahları silinir və Allah dərgahında ucalır. Ona görə Allah tələ hər şeydə nə isə nəyi, nəyi tövsiyə edir səbir. Səbir bu dünyada seçimdir. Yəni Allah tə qullarının məqamlara bölür səbirinə. Özlər dərgahında bu dünyada seçilir. Hansı yüksək məqama çatacaq? Deməli bu nədir? Səbir meydanıdır. Hər bir şey nədir? Səbir. Səbir olmasa Allah dərgahında insan uca məqamlara çata bilməz, paklana bilməz, təmizlənə bilməz. Onu gördü Allah tə peyğəmbərə bütün səbirin mərhələlərini birinci ona yaşadıb ki o da danışanda ki insanlara səbirli ol. İnsana deyə bilərlərmi sənin başına gəlirmi deyə bilməz də çünki özü yaşayıb. Peyğəmbər məsələn bir gün qəbr sancının yanında bir qadın evladını ağlayır. Deyir ki ey ey falan ki səbirli ol. Deyir ki tanımır peyğəmbər olduğunu. Deyir mənim başıma gələnsənə müsibət gəlibmi? Gəlsəydi belə deməzdin. Hansı ki peyğəmbərimiz salləlləm üç dənə evladını dəfn edib. Peyğəmbərimiz gedir Qadın da heç nə demir. Deyirlər sorki bildisən o kim idi? Kim idi? Deyir Sallallaham səlləyidi o. Tez qaçaq-qaşa gəlir təngi nəfəs peyğəmbərimizin qapısına deyr. Çıxırdı, nədir? Deyir nə eyvan ey, rasul deyir. Mən səbirleyəm. Deyir, "Yox." Səbir deyir, "İndisadə mətr oylə." Səbir o səbirdir ki, sıxındı müsibət anındadır. İndi səbir deyil o. Çünki insan Allah belə yaradıb. Bir müddət sonra o sıxıntı unudur. Çünki unudmasa insan yaşaya bilməz. İnsan yaxını dünyasını dəyişir evladı, valideynini sevdiyi şəxs bir müddət sonra, bir ay sonra insan təbiəhətə dönməlidir. Onsuz da unutma, Allah insanı belə yaradıb. Amma səbir nədir? O müsibətin baş verdiyi an. O müsibətin baş verdiyi an nədirsə, nə deyirsənsə. Səbirli olsan, yoxsa Allahın qəzəbə qədərinə etiraz edirsən, başıma bu müsibət niyə gəldi? O zaman imtahandan çəkmirsən. Hətta ən yüksək məqam nədir? Səbir etmək vacibdir. Səbir etmək vacibdir. Ondan sonra nə gəlir? Şükr etmək məqamı. Aha, çoxları bu məqam, bu müsibətdə şükr edirmi? Ondan da yüksək məqam var. Yo, ikinci nə gəlir? Razı qalmaq. Desən ki, "Ey Allah, mən razıyam başıma gələn bəla ilə." Amma üçüncü ən yüksək yansıdır. Deyir, "Allahım, bu müsibətə görə də sənə şükür olsun. Çünki sənin seçimindir." Bu məqama da çox az insanlar çatır. İnşallah davam edəcəyik. Layihəmiz Yaşar Qurbanovun təqdimatında dinləyirsiniz. Ramazan proqramımızı sevimli dinləyicilərimiz. Deməli Ramazan vaxtımız bitti. Qısa reklam aramız olacaq. Reklamlardan sonra iftar saatına keçid alacağıq. İftar saatında artıq bu o deməkdir ki, iftara az qaldı. Biraz sonra görüşər inşallah. Ramazan proqramımız davam edir sevgili dostlar. İftar saatına artıq az qaldı. İlahətimiz Yaşar Qurbanovu dinliyirsiniz. Rəbbimizə şükürlər olsun. Uca Allah dualarımızı qəbul eləsin. Həqiqətən də ən gözəl vaxtları yaşayırıq. Ömrümüzün Ramazan, duaların qəbul olduğu vaxtlar. Uca Allah dualarımızı qəbul eləsin. Peyğəmbərimizin səbrindən danışdıq. Həqiqətən də insan hər zaman səbrirli olmalıdır. Səbir böyük bir ibadətdir. Necə ki Ə peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur, səbir olmaq, hər bir alanda səbirli olmaq, xəstəlikdə səbirli olmaq, Allah itayətində səbirli olmaq, bəladə səbirli olmaq, müsibətə səbirli olmaq. Burdan bir də səbir var, nədir? İbadətlərdə səbirli olmaq. Çünki bir insan ibadətdə davamlı olmaq üçün ona da səbir lazımdır. Çünki Bu Allahın ən sevdiyi məqamdır ki, ibadətlərdə səbirli olursan. Yəni namazda davamlı olmaq səbir lazımdır, oruca davamlı olmaq səbir lazımdır. Altı buyurur: "Əhlə namaz qılmaq buyur, buna görə səbirli ol." Allah da buyurur Qurani-Kərimdə çünki namaza səbir lazımdır. Ona görə də, yəni "Altı buyurur: "Və səbir və salatla Allahdan yardım diləyin." Yəni bu E, səbir özü bir ibadətdir və xüsusən ibadətlərin içərisində, yəni ibadətləri yerin yetirməyində belə insana səbir lazımdır. Yəni baxın, deyir ki, Peyğəmbərimiz (s.ə.s.)ləm yəni soruşullar taun xəstəliyi barəsində, taun vəba xəstəliyi barəsində deyir ki, Allah tərəfin göndərdiyi bir istədiyi, istədini göndərdiyi bir əzaptır, amma möminlər üçün bir rəhmətdir. Əgər bir insan taun Yəni vəbaya dökülə bilsə və səbir edibsə və bilir ki, Allahın təqdiridir, o deyir, şəhid kimi dünyadan köçər. Ona görə buyurur digər hadisdə, uca Allahutaala kötsədə, əgər bir qulumuz sınağa çəksəm, sevdiyi bir şeylə, yəni gözüylə və səbir isə onun mükafatı nədir? Ancaq cənnətdir. Yəni hər bir şeydə nədir? Səbir. Allahutaala Qur'an-Kəni buyurur: Yəni ibadətləri yerinə yetirməyə belə səbir. Rabbus semavati vel ardı və, və ma beynehuma. Göylərin, yerlərin və arasında olanların Rəbb-i Allahdır. Fa'buduhu ona ibadətlə və səbir li ibadətih. İbadətdə səbirlə ol. Baxın, ibadətdə səbir lazımdır. Səbir olmasa insan davamiyyətini itirəcək. Hər bir şeydə səbir lazımdır. Ona görə də səbir ən əzəmətli nədir? İbadətlərdən birisidir. Laqad kana lakum fi rasulillah Usvatun hasena. Sizlərdə e, peyğəmbərdə sizlər üçün böyük bir nümunə vardır. Həyatı səbir. Liman kan yercullah və yom alaxir. Axirətə və Allah'a inananlar üçün nümunə vardır. Yəni insan bizim nümunəmiz kimdir? Peyğəmbərimiz sallallahu alayhi və salam. İbadətə səbir, günahlardan çəkinməkdə səbir. Və bir də bəla müsibətlərə səbir. İnsan var, bəla müsibətlərə səbirli olur, amma günahlardan çəkinməkdə səbirli ola bilmir. İnsan və günahlardan çəkinməkdə səbirli olur, ibadətlə də səbirli ola bilmir. Onun görə səbirin 3 məqamı var. Bəla müsibətdə səbir, günahlardan çəkinməkdə səbir və bir də ibadətlərdə səbir. Və əlbəttə ki, bu üçü də ən yüksək məqamdır. Ona görə də Bəzən də insan bəzənə dözür, bəzənə dözmür, amma ən uca rəqama çatan kimdir, bütün hallarda, əgər o həqiqətən də səbir edərsə. E, dinləyicilərimiz soruşmuşdu, demişdim bu barədə inşallah toxunarıq. Yəni bu e, gözəl danışma barəsində, kəlmələrin insan həyatına e, necə təsir edə bilər? Allah da buyurur: "Əlem tera kayfa fa'al, kayfa daraba Allah masalan kalimatan tayyiba." Allah ta sizlərə deyir, gözəl kəlməli misal çəkir. Gözəl kəlmə kəşəcə, kəşəcəratun tayyiba. Gözəl bir ağaç kimidir. Asluha sabitun. O ağaç ki, gövdəsi sabittir, yəni çülmüyüb. Wa furu'uha fis-sama. Budaqları da səmaya ucalıb, tuti ukulaha kullahina bi idrabiha. Allahın iznindən hər zaman meyvəsini verir. Və Allah Taala sizlərə deyir: "Belə bir misal çəkir ki, bəlkə düşünəsiniz. O məsəlü kəlimətin xəbīthə", o çirkin söz, murdar söz, kəşə kəşə cəratin xəbīthə. Yəni xəstə ağac kimidir. Hansı ki, gövdəsi sabit deyil, yüngül küləy ilə yerindən çıxardır. İbrahim surəsi 24 26-cı ayə. Ona görə buyurur peyğəmbərimiz: "Mən kəne yəminu billahi vəl-yəumil-axir", kim Allah və axirət gününə iman gətiribsə, Ya sussun, ya xeyir danışın, ya sussun. Baxın, deyir ki, alimlərdən birisi İbrahim Nəxai, "İnni li'ecud nəfsə." Yəni bəzən insan nəfsində bir şey düşünür. Onu danışmağa belə deyir, "Qorxuram ki, imtahan edilim." Yəni deyək ki, bir pis şey. Baxın, ona görə gözəl bir kəlmə var, deyir ki, "Lə təstəşəfül bəliyə." Fəlakəti təxmin etməyin, yəni fəlakəti gözləməyin. "Fə innəhā mūli'atun bimən yuşrahu lahā." O təxmini sevir. Bəlanı gözləyəni sevir. Çünki də bəla nitqə bağlıdır. Əzəmətli bir qayda. Çünki biz də həyatımız bu kəlmələrlə çevrələnib. <laughs> Hər gün danışırıq. Ona görə də insan nə deyir? Sağlamlıq dilinə bağlıdır. Bəla musibət dilinə bağlıdır. Baxın, bu kəlmə hədis deyil, amma gözəl bir kəlmədir. İnnel bəla مولع بالكلم يعني بلاء danışığı sevir. Nə deməkdir danışığı sevir? Bəla danışırsan, pis sözlərdən istifadə edirsən, o bəla səni gəlib yaxalayacaq. Çünki Allah təala kəlimələrə güc verib. Bu öz Allahın qüdrətindəndir. Danışdığımız kəlimələrin həyatımızda böyük bir təsiri var. Çoxları nədir? Bu incəliyə diqqət etmir. Deyək ki, bir problem olub, onsuz da bu düzəlməyəcək, düzəlməyəcək. Pis danış xəstələndi, onsuz da şəfa tapmayacaq, tapmayacaqsa. Baxın, deyir ki, kəlmələr bizim həyatımızı necə dəyişə bilər? Bizim danışdığımız kəlmələr və ya yazdığımız sözlər, kəlamlar. Hansı ki, biz bunu ifadə edirəm Günəzdə danışır. Allahın böyük hikmətindəndir ki, Allah təala kəlmələrə güc verib, böyük bir təsir verib insanın həyatının dəyişməsində və ya gələcəyinin qurulmasında xoşbəxtliyin cəlb edilməsi, bəlanın uzaqlaşmasında və ya sağlam qalmaqda, xəstəliyi uzaqlaşdırmaqda, zənginlik və faqırlıqda böyük nədi təsiri var. Baxın, ona görə də insan deyir, bilməlidir ki, ən təhlükəli həyatında ən çətin nədir? Öz nəfsi. Ona görə bu sahə üzrə, psixologiya üzrə olsun alimlər nə tapıblar? Nəyi Hər zaman deyirlər. İnsanın danışdığı kəlmələri ilə həyatda müvəffəq olmaq arasında böyük bir bağ vardır, böyük bir güc vardır. Baxın. Çünki bunda olan bir qüdrəti, gücü Allah verir kəlmələrə. Allahın təqdiridir və deyir, bunu etmə. Etsən başına bu bəla gələcək və ya sənin etsən başına bu xeyir gələcək. Nə qədər insanlar bir kəlməyə görə xoşbəx olub, nə qədər insanlar bədbəx olub. Nə qədər insanlar uğur. Yəni çətinliklər aradan qaldırıb nə qədər insanlar elə maneələr aşa bilməyib. Nə qədər insanlar var ki, kəlməyə görə həyatı dəyişib. Neymələr, nemətlər gəlib və ya bəla uzaqlaşıb və yaxud da ki, necə deyə, gözəl söz var, "Rubba kəlimətin". Bir kəlməyə görə nemət əlindən çıxar və ya bəla sənə gələr. Və ya ona görə də nədir? xoşbəxtlik, bədbəxtlik, rəhmat, lənət. Rahatlaşma, çətinlik, sevgi, düşmənçilik, salamatçılıq, evlənmək, boşanmaq, iman, küfr, cənnət, cəhənnəm, hamısı kəlimələrə bağlıdır. Ona görə nədir? İnsan nəyinə maldır? Danışığına fikir verməlidir. Bəzən deyirlər ki, əsr-ül qulub, qəriblər bu kəlimələrə görədir əsirdədir deyir. Baxın. Ona görə sağlamlıq, baxın, sağlamlıq, afiyət, zənginlik, mal-mülk gözəllik, ruzi, sadiqli, əmanət, müvəffəqiyyət, insan qəlbin rahat olması, rahatlıq, yəni xeyir, bərəkət, hamısı kəlmələrə bağlıdır. Xəstəlik, ağrı, acı, fağırlıq, müvəffəqiyyətsizlik, uğursuzluq, həsrət, kədər hamısı buna bağlıdır deyir. Çünki Allah ona güc verib. Bəzən də kəlmələrlə insan xoşbəxt ola bilər və yaxud da ki bədbəx ola bilər. Ona görə də peyğəmbərimiz ya xeyir danış, ya sus. Çünki kəlmələr insanın həyatına sevinç daxil edir və yaxud da ki insanı uğursuz edir. Ona görə nədir? Qısa olaraq bütün danışlığımız, mənfəqət olmaq, xeyirə uğursuz olmaq, bədbəx olmaq hər bir şey danışlığımız kəlmələrə bağlı. Çünki Allahın yaratdığı kainatında hər bir şeydə qanunlar var, hikmətlər var. Heç zaman dəyişməz. Onlardan birisi nədir? Allahın kainatda qoyduğu qanunlar. Məsəl üçün yarattıqları, kainat, dənizlər, yəni Allahın ucalığı, Allah dedi ki, bu olmalıdır, gecə, gündüz. Bu nə zaman dəyişir? Qiyamət günü dəyişər. Deməli, Allahın de, o yaratdığı məxluqatın içərisə qoyduğu qanunlar. Onlardan birisi nədir? Kəlmələrdə güc verib. İnsan həyata təsir göstərir. Mənfi və ya müsbət. Ona görə Daim dinimiz nə deyir? Gözəl danış. Gözəl düşün. Hətta gözəl düşünmək belə insana xeyir gətirir. Onu göy peyğəmbərimiz hər zaman mənfi kəlmələrdən çəkinərdi. Həyatında bir dəfə də olsa mənfi kəlmə deməzdi. Hətta onun yanına gəlib uğursuz danışana digərdi düzəldərdi onun sözünü. Ona görə də nə nədir? Zamanımızda da araşdırmalar onu göstərir ki, danışdığımız kəlmələrin çox böyük təsiri var insan həyatına. Ona görə də nədir? deyir ki ya doğru danış ya da pis danış. Ona görə də baxın ni'matul kəlimət. Kəlmələr özü nədir? Nə'mətdir. Er-Rəhman. Rəhman Allah əlləməl Quran, Qur'anı öyrətdi. Xaləqəl insan, insanı yaratdı. Əllə məhul bəyan, onu açıqlamağa öyrətdi. Ona görə nə deyir? Bu Allahın ən böyük divrdi nədir insana nemətidir. Ona görə də meyyal fi zimin qavlin illa ladeyhi raqibun at. Sizin danışdığınız hər bir kəlməni yazan gözdəçidir mələklər vardır deyir Allah təquran kəlimdə. Həmçinin bunun dəlili sübutu nədir? Danışdığımız kəlmələrin həyatımıza təsiri var. Yəni baxın peyğəmbərimiz (s.a.v.) bir nəfəri ziyarət edir. Vah va yantafidu min al-huma. O da qızdırma çərçivəsində yanırdı. Bədəvlərdən birisi. Peyğəmbərimizin adəti nə idi? Bir xəstəni ziyarət edəyəndə deyərdi: "Ləbəsə əleyk, təhuru inşallah." Heç nə olmayacaq, bu sənin üçün paqlıqdır. Paqlıqdır, yəni günahların silinir. Yəni nə demək idi "Ləbəs"? Yəni yorğunçuluq, məşəqqət yoxdur bu xəstəlikdən sənə, Allahın izni ilə. Əslində elə deyil bu. Və yəni əslində bu xəstəlik yorğunçuluq, bədəbəxçilik deyil. Əslində bu xəstəlik insanın günahlarını silir. Peygamberimizin bu müjdəsini qəbul etmədi o bədəvərə. Ax peyğəmbərimiz nə deyərdi? Gözəl danış. Nə demişdi? Ya Muhammed, ey Muhammed. Bu qızdırma qazan deyir, baxın. Qazan qaynadan, atəş qazanı qaynadan kimi bu qızdırma dey məni qaynadır. Bu məni qəbrə əhl eləyəcək. Peyğəmbərimiz də o zaman dediyin kimidir. Dediyin kimi olsun. Səhər dünyasını dəyişdi. Niyə Rasullah müjdəsini qəbul etmədi? baxan. Bu kəlmələr onun ölümünə səbəb oldu. Çünki Allah ona təqdir belə etdi. Çünki o kəlmənin deməli deyildi. Onun görə xəstələnəndə demə, bəzən olaraq bu nə xəstəlikdir? Həyatım zəhrimar oldu. Həyatım ələd olacaq. Olmaz danışmaq. Çünki Allah güc verib kəlmələrə. Peyğəmbərim səlsəm başqa bir Ərəbi bədəvin ziyarət eləyir. Deyir ki, "Paqlıqla inşallah." Deyir ki, "Tahurun nə paqlıq?" Bu yaşlı insanı deyir qızdırma qaynadır. Peyğəmbər bizə də o zaman fenaim izən. O zaman sənin düşündüyün kimi də səhr dünyasını dəyişdi. Yəni bu nə deməyidi? Nə deyir alimlər? Bunun dəlildir ki Allahın yaratdığı bu kəlmələrdə güc verib, qüvvət verib, böyük təsiri var. Hətta dəlik sanki bir atom bombası daşıyırıq özümüzdə. Ya həyatın darmadağın eləyər Yəni vaxtan ən xoşbəxtlərdən eləyir. Baxın, pis danışanlara, daim mənfi danışanlara həyatlar alt üstdür. Çünki nədir? Ancaq ümütsüz, pis, olmayacaq, bədbəxt. Bəzən də valideynlər evladlarını bədbəxt eləyir. Gələcək bu mövzu burda. Çox gözəl mövzuya toxundum. Bəzi evladlar var ki, nəyə xoşbəxtdir? Hər zaman valideynə nə deyir? Mənim balam imtahanlardan keçəcəy, oxuyacaq, böyük alim olacaq. Yəni ümid. Oxuyur amma və savatsızdır, onsuz da səndən adam olmaz. Sənlə öhyan olmaz. Elə evladlar üçün uğursuz olur. Niyə? Sən ona motivasiya verməsən, o məhv edirsən kəlmələ. Çünki o dediyin kəlmələrin bir başı ona təsiri var, beyinə təsiri var. Burda açıqlayır çox gözəl. Beyinə təsir verir, sonra qəlbə, bütün bə bədən əzaları o dediyin kəlməni, baxın, o dediyin kəlməni ciddi qəbul edir. O dediyin kəlməni ciddi qəbul. Ki Allahlar insanda nələr möcüzələr yaradı. Bunda böyük bir hikmət vardır deyir. Bəzən biz bunu nəyinə bilmirik. Bu da əlbəttə ki, uca Allahın qəzəbi və qədərinə bağlıdır. Amma bu nədir səbəbidir? Olmaz. Yəni həmçinin böyük bir dəlil, sübut nədir? Hansı ki, peyğəmbərimiz sallallahu əleyhi və səlləm nə demişdi? Kəlmənin təsiri bəzən də o kəlmə ilə Allahın qəzəbinə düşür ola bilərsən. Məsəl üçün nədir? Bütün insanlar fəsad içərisindədir. Bütün insanlar hələk oldu. Bütün insanlar cəhənnəmə daxil olacaq. Allahın sevmədiyi kəlmələrdir. Deyir peyğəmbərimiz: "İzə qala rəcül bir insan desək bütün insanla hələk içərsindədir, özü hələkdir." deyir. Olmaz. Yəni hər kəsin adından danışırsan sən. Olmaz belə şey danışma. Peyğəmbərimiz nə etmişdi? Bunu qadağan etmişdi. Baxın, həmişəni peyğəmbərimiz elə bir kəlmələr istifadə edir ki, məsəl deyil ya bəzən deyir ki, e, deməsin ki nəfsin pisdir. Pis sözünü olmaz deyir. Desin ki deyil laqesat nəfsi. Yəni nəfsində bir yorğunçuluq var. Sıxıldır. Xabith özü xubul sözü murdar deməyidi. Nə deyərdilər? Xabusə nəfsi ərəblərdə var idi. Nəfsin pisdir. Dedi deməyin pisdir. Din nəfsim daralıb. Çünki pis deyəndə sən öz nəfsini ittiham edirsən. Baxın nə deyir peyğəmbərimiz? Olmaz deyə də danışmaqdı. Yəni belə qadağan edib. O məsəlü kəlmətin xəbîthə. Murdar söz. Bax, murdar söz budur deyir. Ona görə də həmişənin, yəni Peyğəmbərimiz hər zaman gözəl söz danışmağı sevərdi və üstəlik insana, yəni eee necə deyirlər, e, zəifliyi göstərəcəy sözlərdən qadağan elərdi Peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Bax, məsəl üçün Peyğəmbərimizin vaxtında bəzi adları belə Peygəmbərimiz dəyişərdi. O adlarda ki, yəni e mənfi bir ifadə var. Dəyiş, peyğəmbərim dəyişər. Onlara belə yinerdi, icazə verilməzdi Peyğəmbərimə sallalləm. O gələcə o mövzulara. Həmçinin baxın Peyğəmbərimiz sallalləm dəvəsi yəni e, qatarın üzərinə gedə ayağı büdrüyür. Yanında olan nə deyir? Əbi Muneyy: "Təisə şeytan. Şeytan bədbəx olsun." Yəni hələk olsun şeytan. Dedi elə demə. Də ki, sən elə deyəndə dedim ki mən elədim onu şişir. Desəydim bismillah, balacalaşardı, milçay boyd olardı. Amma sən deyəndə ki, hələk olsun şeytan, yəni sanki şeytan nisbətində o şişir böyüyür, ev böyüdü, ev boydu olur deyir. O gün nədir? Olmaz deyir. Yəni danışdığımız kəlmələrimiz bizə nədir? Bəla ola bilər və ya xeyr olub. Həmçinin insan həyatında adların da təsiri var. Gözəl adların da təsiri var insan həyatına. Onu ki peyğəmbərimiz sallallə nə deyirdi? Gözəl adları seçməyi buyurardı. Gözəl adların təsiri. Onu toxunarıq. Yəni həqiqətən də e, gözəl adları peyğəmbərimiz sallallə e, çirkin adları dəyişərdi. Amma o adlar ki zidd deyil və e, mənfi deyil, onu nəyin yerdi? E, dəyişməzdi. Baxın deyək ki misal çəkməkdə misal var. Hətta, hətta xalqlar yəni bu nədən dəlildir? misal çəkiblər kəlmə deyir ki, məsəl üçün e, sağlamlıq dilindədir. Gözəl danış. Sağlamlıq dilindədir. Bir kəlmə insana nimət gətirər və digəri niməti uzaqlaşdırar. Və ya məsəl üçün deyir, e, insana ən çox deyil, zərər verən nədir? Dilidir. Ən xeyirli xüsusiyyət nədir? Dili qorumaq. Baxın, nə gözəl bir şey. Əgər dilini qoru ki, bədənin qorunsun. Bütün bu sözlər nə üçündür? Əlbəttə buna görə. Həmçinin baxın, müasir elm sübut edir ki, kainatda kəlmələrin gücü, baxın kəlmələrin gücü nəyin ki mənəviyata, hətta maddiyyətə belə təsir göstərir. Bilirsən nə deməkdir o? Maddiyyətə təsir göstərir. Həmçinin amma mənəviyata təsiri maddiyyətə təsirdən daha güclüdür. Ona görə deyir ki, insanda gizli bir silah vardı. Atom silahı adıdır bu deyir güçdür deyir bu dir. Kəlimələr. Onu ki bəzən də insan buna nəyinir diqqət etmir. Bəzən də olur ki bir kəlməyə görə cənnət qapılar açılar. Bir kəlməyə görə insan nəyinir cehnnəmə atılar. Baxın deyirlər ki kəlmə barəsində, söz barəsində deyir ki insanda elə bir gücdür ki enerjidir və ya da ki ah ton gücüdür deyir. Hansı ki bu sahədə alimlər bunu deyirlər. Baxın kəlmələrin əgər suya təsiri varsa Bizə niyə təəssüf etməsin ki? Baxın, böyük bir araşdırma. Ona görə də dilə, məsəl üçün, eee, cadunun təmizlənmək üçün su içərək oxuyun. Niyə su içərək oxuyun? Soru su içirsən. Ona görə Quran oxunmuş su insana təsir göstərir, insandan sehr, cadu uzaqlaşır. Baxın, suya təsiri. Hətta bunu Qərb ölkəsində aparıblar. Suya təsiri, yəni suyun, eee, molekullar, kristallar deyə dəyişir deyir. Şəkli dəyişir deyir. Məsəl üçün o sözə O kəlmə ke, e, gözəl danışanda gözəl dəyişilir, çirkin danışanda pis dəyişir. Həmçinin suyun yəni fiziki tərkibi dəyişilir. Baxın, insanın neçə faizi sudur? %70-i sudur insanı. Yəni bunu bu sahə alimləri deyir. Deməli, kəlmənin suya təsiri varsa, bizim də bədənimizin %70 suyu birbaşa bizə təsir göstərən kəlmələr. Yə, suya təsiri Hətta məsəl üçün, eee, suya qoyublar, o suya məsəl üçün Quran-Kərim oxuyublar. Suyun tərkibi dəyişib. Amma digər suyu qoyublar, o suyun yanında, eee, söyüş söyübələr, əxlaqsız söz sözlər deyiblər. Görüblər ki, pisə doğru dəyişdi. Hətta, yəni, e, tərkibi, molekula, kristallar dəyişdi. Amma Quran oxunandan sonra başqa bir dəyişdi. Və insanın da 70% nədir? Sudur. Ona görə Bu gözəl kəlmələr birbaşa sənin təsir göstərir. Bədəninə, sağlamlığına. Ona görə insan nə etməlidir? Gözəl danışmalıdır. Hətta baxın bitkilərə təsiri gözəl sözün. Bu barədə e, 80-ci illərdə araşdırma aparıblar. Hə, 80-ci illərdə araşdırma aparıblar. Görün indi araşdırmalar nədir? Deyirlər ki, məsəl üçün nə edirlər? E, bitki götürürlər. Bitkinin birisində yanında gözəl danışırlar, gözəl söz danışırlar. Digərinin yanında Yəni söyüş söyülürlər, əxlaqsız söz deyərin yanında gözəl danışlar və bir də Quran-Kərim oxudurlar. Deyir ki, söyüş söyülən bitki deyir, yarpaqları saraldı deyir və təbiq olaraq inkişaf etmədi deyir. Amma yanında bitkinin Quran oxumuşdular, gözəl danışmışdılar, o nəyinədir deyir, inkişaf elədi deyir. Deməli, nə qədər təsiri var gözəl kəlmələrin həyatımıza. Həmçinin insanın bədəninə təsiri var. Birbaşa beyinnə təsiri var. Bəzən insan pis danışır, fikirləşmir onu. O birbaşa ağlına təsir edir və beyin onu ciddi qəbul edir. Ciddi qəbul edəndən sonra bütün bədənə dəyinir, ötürür. Məsələn, insan deyir ki, mən sağalmayacam. Mən xəstəyəm. Bu xəstəlik məni qəbrə aparacaq. Beyin onu qəbul edir, ciddi, ötürür bədənə. Dərmanla heç sağala bilmir. Və ya ruh yoxdur, sağala bilmir. Niyə? Çünki sən daimi pis düşündün, pis danışdın. Beyin onu ciddi qəbul etdi. Bütün bədənə siqnal ötürdü ki, bu məhvolu var da, elə ölməlidir bu. Sağalmalı deyil. Baxın, bunu bu sahənin alimləri deyirlər. Çünki beyin ciddi qəbul edir, birbaşa qəbul edir. Ona görə düzgün deyil. Yəni insan pis söz danışması, uğursuz kəlmələrlə danışması bəzən də ola bilər ki, insan bir kəlməni gözəl danışır, inanaraq o kəlmə ilə şifa tapan insanlar var. Çünki beyin ciddi qəbul edir o kəlməni. Mən sağalacağam, ümidliyəm. Bu dərmanın mənə faydası verəcək. Bu müalicə mənə sağaldacaq. Beyin ciddi qəbul edir. Bütün bədənə nəyinə ötürür. Baxın, ona görə dinimiz çoxdan deyir ki, nədir? Gözəl danış. Ya xeyir danış, ya sus danış. Məsəl üçün insana sorursan, "Halın necədir?" Deyil ki, "Allahın şükür olsun, yaxşıdır halım." Gözəl olacaq. Başkasından sor, halın necədir? Daimi baş ağrıları, kədər, zəiflik. Elə başarsına xilas ola bilmir, e, zəif də qalır, kədərdə də qalır, cılız da qalır və bütün hətta gündəlik düşüncəsi dəyişir. Üzündən bilinir insanın qəm-kədər içərisindədir. Ona görənə də, de, əgər desən, gözəl danışmış olsaydın, gözəl olacaydı. Hətta məsəl üçün e, baş ağrısıdı, yüngül keçib gedər. Allah şefa verendi, yaxşıdır. Ama insan baş ağrısı keçmiyor. Niye? Baş, baş ağrısı bende 24 saat devam edenlerdendir. Ben de demiştim onu. 24 saat devam ederdi. O daha demirəm onu. De ki, baş ağrısı necədir? de baş ağrısı keçmir. 24 saatdır. De ki, 24 saat olmalı da mende. 24 saat devam ederdi Hakikaten de. Yani pis düşünme. Eksine. Hemçinin mədə olsun, Avro olsun, digər olsun, hər bir şeydə olsun. Yəni ona görə də nədir? Gözəl, gözəl danışmaq. Yəni həqiqətən də bu çox mühüm məsələdir. Hansı ki ona görə dinimiz deyir ki, ya gözəl danış, ya deyr, yəni sus deyr. Xeyir danış ya sus. Hətta mənfi sözlərdən qaçın. Olmayacaq, gələcək burda çox mənfi sözlər var ki, gündəlik həyatımızda bunu istifadə edirik və sonra da deyr ki, niyə mənim halım müsbətə doğru dəyişmir. Çünki özün nəyinirsən, özünü bədvex edirsən. Ona görə xülasə nədir? Yəni kəlmələr insan ruhunun dəyərlərinə təsir göstərir. O beyin, o ruh insanın bədənini hərəkət etdirir və insan onunla nədir? həyatında ya mənfi ya müsbət davam edir. Ona görə də gözəl, ümidli kəlmələr seçməliyi həyatımızda. Məsəl üçün deyir ən pis sözlərdən birisi mən faqıram, mən səyifəm, mən yorğunam, mən müflisəm olmaz deyir. Hətta durumun çətin olsa belə bu kəlmələri demədir. Çünki bu kəlmələr nədir? Sənə xəstəlik, bəlalər gətirəcək deyir. Əksinə gözəl kəlmələr seçdirir. İnşallah yaxşı olacaq. Yəni baxın, bu kəlmələrdə olan güc özü özüyündə deyil. Allah verir buna bu gücü. Allahın yaratdığı bir, bir gücdür. Allahın yaratdığı bir e məxluqatlarına güc verər. Ona görnədə de, doğru deyil pis dönür. Hətta deyir ki, motivasiyaya belə nədir? təsiri var kəlimələrin. Hoca məndə pul yoxdursa, mən bunu necə deyim ki, pul yoxdur. Pul yoxdur demirəm. Yox, həmişə ağlamasın da, mən faqıram, mən bədbəxşam, mən faqıram, mən bədbəxşam. O başqa şey, məsəl üçün, problemi var, falan şey, ehtiyacım var, amma bir də insan var, hər şeyi də mənfi danışır. Hə, yalandan da. Hə, yalandan deyil, danışır hı. və ya hətta məsəl üçün o dərəcədə deyə və ya hətta olsa belə daha sıxıntı halında didin, amma hər dəyəm bunu deyə-deyə durma. Mən ölürəm, mən məhv oluram. Məsələn, insan deyir ki, "Elhamdülillah" nə De mən pisəm. Elhamdülillah deyər, elhamdülillah pisəm. A pis kəlmə dilindən düşmür. Ona görə də, yəni deyirlər ki, kəlmələrin sehirli təsiri həyatımızda, hissimizə, yəni ona görə nədir? Olmaz deyip danışmaq. Necə ki peyğəmbərimiz sallallam deyir, belə sahabeləri tərbiyə etməzd. Əksinə deyərdi ki, gözəl danışın. Hətta məsəl üçün səsin təsiri var. Dav bunu bilirsiniz, səsin təsiri və ən güclü hansı kəlmələr də təsir edir? Məsələn, ona da toxunacaq ən güclü kəlimələr, bəli, zikr. Nəyə görə deyir peyğəmbərimiz zikri dilindən düşürmə, əstəğfurullah, lə havlə və lâ quvvətə illə billah, Quran oxumaq. Çünki daim sənin o dediyin səs beyin onu qəbul edir. Gözəl kəlimələr, Allah həmd olsun. Əstəğfurullah. Bu qan insan həyatına nə qədər təsir göstərir. Onu görə də insana da kəlimət, ən qəvəliyyət, ən güclü kəlimələr hansıdır? Zikr etmək. Və bütün xeyrənin açarı və ümumiyyətlə sağlamlığın gəlmədilməsində, xoşbəxtliyin əldə edilməsində, ruzi, bərəkət, rahatlıq, sıxıntının aradan qalxmasında, kədərin aradan qalxmasında, şeytanın qovulmasında, şeytanın məhf edilməsində, sındırılmasında, dünya və axirət sıxıntısından əzabından xilas olmada zikr Həm o zikr, Allahın buyurdu ibadət, həm də baxın ən gözəl kəlmə ki, o insanın bədənlə də təsir göstərir. Ona görə deyir ki, zikr nədir? Çətinliyi rahatlaşdırar, ağırlığı ağırlığı yüngülləşdirər və e, hər bir məşəqqətdən sonra yüngüllüyə gələr, sıxıntından sonra fərəc gələr. Ona görə də ən gözəl kəlmələr nədir? Əlbəttə ki, zikr. Ona görə dinimizdə dilimizdən düşürmə. Çünki onun birbaşa insanın beyininə hüceyrələrinə, qəlbinə, ruhuna təsiri var. Bəs nəyə görə dediyiniz ya gözəl danış, ya Sus, yəni zikrlə keçir həyatını. Ona görə böyük nədir? Təsiri var. Baxın, ona görə deyək ki, alimlər bəzən səhər namazından sonra günəş çıxana qədər oturardılar, Allah zikr edirdilər. Deyəndə ki, nəyə görə? Di bu mənim deyir, yəni qidamdır deyir. Əgər bu qidam almasam deyir, gün ərzində təqətsiz olaram, gücsüz olaram deyir. Baxın, ona görə zikr edərdilər güc. Ona görə zikirdə verilə bir güc vardır ki, insan həqiqətən də bunu hiss edir həyatında. Hər bir şeyində hiss edir. Ona görə peyğəmbərimiz sallalləm bir gündə demişdi, e, Fətimə anamız xidmətçi istəmişdi. Eştdəndə ki, mədniyə kölələr gəlib xidmətçi istədi. Peyğəmbərimiz sallalləm evinə gedir. O zaman evlənmişdi həzrətlə ri ilə. Peyğəmbərimiz sallalləm olan ikisinin arasında oturur. Deyil ki, sizlərə elə bir kəlmə öyrətdim ki, xidmətdən daha yaxşıdır. Deyin nədir o? Deyilir ki, peyğəmbərimiz s.ə.h. hər gün yatmamışdan əvvəl deyin ki, 33 dəfə subhanallah, 33 dəfə elhamdülillah, 33 də Allahu əkbər. Çünki Fatimə anamız əlləri qabarıq olmuşdu. Yəni o ə, arpanı üyid, o vaxt əl dəyirmanla üdərdilər. Dedi ki, bu səbəbdən daha xeyirlidir. Baxın, həqiqətən də deyir Bu bu hədisi araşdıran alimlər deyir ki, həqiqətən də kim yatmamışdan əvvəl bu zikirlərlə yatırsa, səhər namazına yaxşı qalxır, səhərə yaxşı qalxır, hətta gecə namazına qalxır və gününü güclü keçir. Çünki bu gözəl kəlmələrlə yatırsan sən. Ona görə də həmçinin ən güclü kəlməsi də la havla və la quvvatəllah billah. Güc-qüdrət sahibidirsən, sən sənəyəyə Rəbbim. Yəni güc-qüdrət sahibi sensənsə Baxın o kəlmədə də nə qədər gözəllik var ki, öz acizini etiraf edirsən və üstəlik bu kəlməni sən deyirsən. Çətinlikdə, problemlərdə, məşaqqətdə, qorxuda, fağlını aradan qaldırmasında ona görə hətta dey Həbibinə sallama bir, bir nəfər olur. Düşünün. Deyir ki, düşməndən Daşlaşmamışdan əvvəl hər zaman deyərdi ki, dey, əskərlərə la havla və quvvə tə illə billah onunla deyərdi, hücum edərdilərdi. Rumların dey, sarayların, Rumların qalalarını dağıtdı diyor zikrləndi. Baxın, ona görə nədir? Zikrdə əminamanlıq var, qorxunun aradan qalxması var və üstəlik sən bədənlə hər zaman gözəl sözlər, desən gözəl danış və gözəl kəlmələri də güclü kəlməndir, ən güclüsü nədir? Zikr etmək. Onun görə peyğəmbərimiz sallalləm hər zaman deyərdi ki, zikr edin. Şeytana təsiri, bədənə təsiri, şərə təsiri, şərrin aradan qalxması, əminamanlıq peyğəmbərimiz sallalləm hər zaman zikri tövsiyə edərdi. Və düşün ki, bu zikirlər içərisində də əlbəttə ki, bütün zikirlər gözəldir və üstəlik, məsəl üçün əzan oxuyan vaxt niyə şeytan qaçır? Ən əzəmətli nədir? Kəlimədir. Yəni kəlimələrin içərisində ən güclüsü hansıdır? Əlbəttə ki, səchir. Yəni ya zikr ilə ya da pis kəlmələr danışma. Ən azından sus. Ən azından sus. Baxın peyğəmbərimiz salləlləhün bir nəfər, iki nəfər bir-birini söyürlər deyib, digərinün üzü qızarmışdır deyir. Yanaqları şişmişdir. Peyğəmbərimiz dedi ki, mən elə bir kəlmə bilirəm ki, əgər onu demiş olsaydı, onun aradan qalxardı. Bir nəfər qalxıb gəlib dedi ki, "Demək ki, auzu billahi minə şeytanir racim." Dedi ki, mən dəliyəm bey əsabindən. Görəsə əsəb insan hara aparır? Peyğəmbərimizin mücizəsini belə nədir? Qəbul etmədi. Onu gördə kəlmələrin gücündən suallar varsa, kəlmələrin gücündən danışarıq inşallah. Yəni bu i̇nsan. mövzu biraz geniş mövzudur, amma çox faydalı mövzudur. Nəyə görə faydalı mövzudur? Və bunu əməl etməli. Çünki bu gündəlik <laughs> etdiyimiz bir şeydir. Yəni danışıqsız mümkün deyil. <laughs> Danışıqla səhvlərimiz çox və bəla müsibətləri özümüzə gətiririk və sonra oturub ağlayır ki, niyə işim uğursuz oldu? Uğursuz danışdın. Ümütsüz danışdın. Ono gün də deyir peyğəmbərimiz, "Kəne yucü buhumul yucü buhul faal." Nə deməyindir? Fəal, gözəl danışma. Hətta yaşılıq görərdi peyğəmbərimiz gözəl yazardı onu. Hmm. Hər bir şeydə bir nəvər gəl pis danışanda deyərdi ki, "Yaxşı danış." Hətta yuxusunu gəlib pis danışırdı insan. Peyğəmbər deyərdi ki, "Xeyr olacaq inşallah." Bax, nəyə görə yuxu yozmada deyirlər ki, pis yoxunu danışma. Günkə sözü sən danışırsan, Onun təsiri sənin bədəninə də keçir və üstəlik o danışdığın bədbəxtlik başa gələcək edir. Yəni deməli danışığımız kəlmələrə Allah həqiqətən nə qədər güc verib, nələr verib. Onu görə ya danış, ya sus. Ya, sus. ya da ki, xeyr. Yəni bu dil ya cənnətə aparacaq bizi, Allah qorusun, ya da, da tərs edəcəy bizi. Onu görə də kəlmələrin təsirində danışarıq, həmçinin e, insan bədəni və üstəlik Quranın təsiri və üstəlik hətta e, qeyri müsəlmanların belə təsiri və bunu sübut etmələri, necə ki peyğəmbərimizin yanına gələrdilər, alta buyur ki onlara Allahın kəlamını dinlətdir və ən təsirli kəlmələr, həmçinin dua kəlməsi və sonra gəlir bu yuxu məsələsi. <laughs> Yuxuda onu gördüyünə kəlmələrin təsiri, yəni yuxu yozmada, insan yuxu yozmada, yəni yuxunu düzgün yozmalıdı ya da pis yuxunun yozmalıdı. Həmçinin deyir, o whatə təbşir. İnsanı müjdələməyə də kəlmənin gücü. Yəni müjdələmək bir insandan gözəl danışmaqdır. Hər zaman onu deyir, müjdələdir. İnşallah buna Allahın izni ilə oxuyarıq çünki bu çox əhəmiylidir. Hətta evladlarımıza təsiri var, ailəmizə təsiri var. Yəni balalarımıza təsiri var. Ona görə balalarımızla danışarkən gözəl danışaq. Yəni mənfi sözlər deməyək onlara. Onları mənfi sözlərlə qorxutmayaq, uğursuz sözlərlə onları məyus etməyək və xüsusən analar, atalar, nənələr, babalar buna diqqət etsinlər. Çox səhv edir. Və sonra balalarımız xəstələnir və ya uğursuz olur və ya müvəffəq ola bilmir və sonra deyir ki, niyə bu oldu? Mən axı namaz qılırdım. Ha dilindən çıxan doğru kəlmələr çıxmır dilindən. Namazla deyil ki, Yə sən özün özünə gəlb edirsən, Allahdan bu kəlmələrə də güc verib, qüvvət verib. Çox gözəl mövzudur buna mütləq bunu gözəl bilmək lazımdır ki, o səfrləri yerinə yetirim. Hətta çoxumuz bunu həyatımızda təcrübə etmişik. Şəxsən mən təcrübə etmişəm. Yəni bu e, bəzən insan unutur, deyir. Sonra deyirsən ki, burada mən səhv etdim. Hətta baxın, o kəlmələrin insanın minində belə təsiri var. Həyatına belə təsiri var. Doğru. Yəni aldığı pulunda belə təsiri var. İşində belə təsiri var. Doğru. Düşünün, yəni bir insan peyğəmbərimizin son nədir? Mininizi lənətləməyin. Minini lənətləmək olmaz. Yəni o zaman dəvə idi. Peyğəmbərimiz ona birisi dəvəsini lənətli, lənət olsun, peyğəmbərimiz nə dedi? Minmədi ona dedi. Qoymadı ona minməyə. Biz bəzən olur ki, deyək, avtomobilimiz xarab olur, lənət olsun sənə. Əgər xarab olasan, öz özünü, öz, öz miliyimizi lənətliyirik. Və ya, a, evimizdə olur, deyir ki, nəsə sınıb, lənət olsun. A bu nədir? Deyir ki, nəsə dəyişilməlidir. Yəni deyir ki, bir, eee, nədiciliklər, hamam tualet nəsə dəyişilməlidir, su qırılıb, nəsə olub. Lənət oxuyur evlərini bəziləri. A bu nə həyatdır? A, lənət olsun bu həyatıma. Öz özünü lənətliyir. Eynən. Və iləh ila ilə. surob bəz bəxtli balə, çünki kəlmələr Beyinin ciddi qabiliyyətlə kəlmələri və sonra nəyin bədəninə ötürür. Və lənət, bəla, müsibət, uğursuzluq, göz, nəfis, həyatından əksi yoxdur. Özümüz edirik. Ona görə də peyğəmbərimiz bu tövsiyədən kənara çıxmayaq. Kim Allah'a və axirət gününə iman gətiribsə, ya xeyr danışsın, ya da sussun. Bitti. Ya xeyir danışmayın əsusum. Hoca, çox maraqlı suallar var, birini elə səsləndirəm. Allah sizdən razı olsun. Sizinlə çox şeylər öyrənirik. Rəhmətlik atam bizim üçün heç zaman atalığ etməyib. Bizə 7 yaşına kimi nənə-baba və bəzi əmilərin baxıb. Sonra isə anam çörək sektlərində işləyib bizi böyüdüb. Atam bizi atıb başqa qadının yanına getdi və ayrıldılar anamla. Özləri də qohumdu. Əmi qızı, əmi oğlu, xala qızı, xala oğlu. Sonra atam 3-cü dəfə də evləndi. İndi rəhmətə gedib atam evi və maşını qalıb. Biz də o mirasın arvadı ilə bizim aramızda bölünməsini istəyirik. Amma hamı, əmilərim və onun övladları bizdən üz döndərir. Deyirlər ki, istəməyin. Axı bu bizim haqqımızdır. Əlbəttə onların haqqıdır. Haqqları əlindən alan böyük günah daşıyır və üstəlik Allah dərgahında ən böyük günahdır. Yəni nə deməyolar, o insanlara Allahdan qorxun deməy. Yəni Allahın qəzəbindən qorxun. Allahın lanətindən qorxun çünki Allah təala nə buyurur peyğəmbərimiz hədis-şərifdə yəni e, deyir ki məzlumla Allah arasında heç bir pərdə yoxdur və o da buyurur ki izzətimə and olsun sənə yardım edəcəm məzlum üçün deyir və məzlumun dil duaları deyir atəşin qığılcığı qığılcımı kimi semaya yüksələr deyir peyğəmbərimə sallallə. Çünki nədir altla gücsədirsə İnne haramun tuzlumu ala nafsi, mən öz nəfsimə zülmü haram etdim, fələ təzaləmu bir-birinizə zülm etməyin deyir. Hər gün Süb namazından sonra zikirlərməyib arxasınca dualar edirəm əzizlərim üçün, kasıb kimsəsizlər, xəstələr üçün. Dünən eşitdim ki, siz dediniz duaları ayrı vaxtlarda da edə bilərsiniz. Dualar yəni ən çox edin səcdədə. Deyirəm yəni mən insan... daha çox Süb namazından sonra edirəm, səhər mə edirəm. Yox, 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 yəni burada söhbət gedir ki, vərdiş alma salmamağı yoxdur. Yəni hansısa bir duanı mütləq namazdan sonra deməlisən. Namazdan sonra zikirlər var. Amma ürəyindən bir dua keçirsə, istədiyin zaman onu edə bilərsən. Hı -hı. Və gecənin 1/3 hissəsində, səcdədə, namazı bitirməmişdən və təşəhüdün sonunda və ya evində çəkildin kənarı əlini qaldırdın, dua etdin. İstədiyin zaman dua edə bilərsən. Hı -hı. Peyğəmbərimiz belə adlara qadağa qoyubmu Samed? Bizdə Səməd kimi Səməd, eee Səməd başqadır, Səməd başqadır. Hı -hı. Yəni Səməd adı, eee Səməd, yəni bütün kainatın ona muhtac deməyidi, amma bizdəki s ilə deyildir, deyil, Səməd deyil. Bizdəki s-dirsə Səh. Səməd başqa mənada, Səməd başqa mənada. Yəni o adın onunla əlaqəsi yoxdur. Yətl. Bizdə deyirlər sığ gəlir, sığ başqadır, su ağ başqadır. Sübiyyatsı namazının zikrini edəndə hər dəm mürgü gəlir və bir anlıq gözüm qırpılır. Elə bir qəfildən oyanıram. Belə olanda ə, dəstəmaz pozulurmu, günah sayılırma və? Yox, sə... oturan yerdə din insan, yəni bir an belə necə deyirlər, başı gedib gəlir belə, hı. yəni e, belə önünə düşür, mürgülüyür. Hanə də olur da belə bir saniyələr söhbət. Oğrucu pozmaz, narahat olmayın. El şey dəstəmazı pozmasın. Aha. Dəstəmazdan sonra qədər e, surəsini oxumaq insanın deyirlər günahlarını silir varmı belə bir şey? Yoksa? Yox, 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 elə şey yoxdur. Sadəcə e, peyğəmbərimiz buyurur ki, kim dəstəmaz alandan sonra desə ki, əşhədan lə iləhə illə, əşhədanə mühaməddə rəsulullah ya şahadat gəlməsi, Allah məcəəlimnə mə təvvabin, Allah mən tövbəkarlardan elə, məni paklardan elə, ona deyirlər ki, cənnətin istədiyin 8 qapısından gir. Hı -hı. Yəni çoxları dəstnamazdan sonra bu rahat zikr etmirlər, amma hansı ki çox faydalı zikirlərdən birisidir. İnsanın ruhu 7 dəfə dünyaya gəlirmiş. Bu doğrudurmu? Yox, yox, o ıı, İslam əqidəsi deyil. O ee budizmla gələn bir əqidəni, yəni dinimizlə əlaqədə yoxdur. Bəs 7 rəqəmi Quranda da çox hallanır axı, həcəm. 7 rəqəm hallanır, amma o 7 dəfə gəldik bitdiyini bir şey yoxdur. Oruç ol o ilə baş yumaq olar mı? Bəli, yumaq olar, yuymaq olar. <laughs> Allah orucunuzu qəbul etsin. Bu gün səhər Abu Dabi-də idim. Oranın vaxtıyla 4:50 kimi imsak etdim. Bakiyə qayıtmışam. İndi sizinlə birgə iftarımı açacam, doğrudurmu? Bəli, doğrudur. Sən orada elədin imsaka sonra gəldin bura. Buranın vaxtını açırsan oruc aləbbettə ki. <laughs> Allah qəbul etsin. Əm. Sallallahu alayhi və salam deyəndə həm salam, həm salavat deyirik. Bəli, bəli. Uh -huh. Sallallahu alayhi və salam deyəndə bu bu ləfzi ən çox istifadə edir hədis alimləri. Hədis alimləri də dillər ki, biz peyğəmbərimizə ən yaxın olan bizik. Çünki nəyə görə hər zaman hədis yazanda yazırlarmış peyğəmbərimizin alın önünə Sallallahu alayhi və salam. Yəni salavatın ən qısa qaydası sallallahu alayhi ve sallam. Yəni görə bu bu da ə, ə, salavat zikirlərindən birisidir. Allah sizdən razı olsun. Yaşar müəllim, bugünkü mövzunuzu göz yaşlarımla dinləyirəm. Mənim üçün o qədər önəmli mövzudur ki, çox gözəl açıqladınız. Səbir mövzusu deyir yəqin. Allah rızası üçün bugünkü çıxışı hərəsə yükləyin, rica edirəm. Instagram-da da olacaq verişdən sonra. Yəni axşama da artıq bir neçə saatda da YouTube'da, ol. YouTube-da olacaq, çünki bizim adminimiz artıq onu hazırlayır, maşallah. Hı -hı. Bir insan sərfələr, günahlar edə-edə gedirsə və bilir ki, günahdır. Onu müsibət, bəla yaxalayırsa, bu Allahın qəzəbi sayılır yoxsa qədər mi sayılır? Yəni insan çəkinməlidir. Allahın əgər başına bir müsibət gəlibsə, bu Allah tərəfindən bir imtahandır, qədərdir. Amma insan hələ seçim verib, ixtiyar verib ki, o yola getmədiyə. Gedirsə, deməli sən o getdiyinə görə Allah Taala səni hesaba çəkəcək. Hı -hı. Bir yaxınım var, onun qayınanası, gəlinini Oruç tutub namaz qıldığına görə təqdir edir, körpələrini də təqdir edir. Ümumiyyətlə hər işinə qarışır da qaynana. Ailəsini dağıtmaq istəyir, o isə dözür, səbr edir ki, yorulmuşam. Nə edə bilər? Səbirli olsun. Ailə dağıtmaq Allah dərgahında iblisin əməlidir. Yəni kim istəyi olsun ailəni dağıdırsa, iblisi sevindirir. Ailəni dağıdırsa, ər-arvad arasını ayırırsa, yaxşı. Bu gün dünyadan köçüb gedəndən sonra Allah Taala da axirətdə səni sevdiklərindən ayırsa, o gün keç olacaq. Yəni hmm. evladlarınız evlənəndən sonra bu qısqanclığı tərk edin, dedikodunu tərk edin. Ailəniz evlənir, evləndirməsi, evladını evləndirməsi. Onların evlad ailəsini daha da bərk etməli, lazım, möhkəmləndirmək lazımdır. Yəni e, valideynlər belə olmalı, onlara nəsihət etməlidir. Qüsurları aradan kaldırın. Ailəni dağıdmaq iblisin əməlidir. Yəni kim onu dağıdırsa iblisin bu dünyada yardımçısıdır. Ailə dağıdılarmı yəni səbəbsiz yerə? Hər hansı bir surəni nə niyyətlə oxusa, o qəbuldur. Əl-Əxsus və Əs-Sîn surəsi bu doğrudur. մորջա Yox, yəni e, hamsa Quran-Kərimdən surələr oxuyursan, ruzi üçün falan, <laughs> şü belə deyil. Peyğəmbərimizin dedikləri var. Hansıdır? Məsələn ki, e, İxlas, Fələq, Nas ayət-ül kürsi, Fatiha mulla şəfa üçün yaxşıdır. Peyğəmbərimizin dedikləri bunlardır, yəni. <laughs> Əlbəqərə surəsidir, Əl-İmran surəsidir. Amma onun xaricinə, yəni Əl-Vaqiə surəsini ruzi üçün oxuyursan, falan surəni falan üçün oxuyursan, Qədər surəsini falan oxuyursan, Peyğəmbərimizdən belə səhih hədislər gəlməyib. İnşallah bir gün vəsifəsə mövzusuna toxunarsınız, həcəmə hayr edirəm. O baş baş və qəhrə vəsifə dildə ona toxunacağam ona inşallah Allah'ın izniyle. O vəsvesə çox əhəmiyyətlidir. Hansı vəsvesədən müalicə olunur, hansı vəsvesə müalicəsi yoxdur? Ancaq səbir etmək və mübarizə aparmaq. 1-2 ay dözmək lazımdır. Oruç tutanların oruclarına Allah qəbul eləsin, tutmayanlar nəsib etsin. Allahın adlarından biri səbirdir. Bu doğrudurmu və tam doğrusu necə səslənir? Əs-sabur gəlir. Sabur adı. Sabur Yəni həqiqətən peyğəmbərimiz buyurdu ki, Allahdan böyük səbir edən olmaz çünki Allah haqqında deyə iftira atırlar. Yəni baxın peyğəmbərimiz buyurdu ki, zamanı söyləyirlər, alta buyurdu ki, zamanı söyləyirlər, zamanı idarə, idarə edəmən və s. Allahsa bununla bərabər nə edir? Səbirlidir, dərhal cəzalandırmır, mühlet verir insana. Allah sizdən razı olsun. Biləsiniz ki, e, dəyərlı ilahiyatçımız bütün azərbaycanlılar sizi qurbətdən də dinləyir. Allah bütün qurbətdə olan Ə soydaşlarımızı qorusun. Amin. Allah qəbul əsin ibadətlərini. Nə üçün saça qoyulan краска, boya dəstəmazı pozmur? Dırnağa qoyulan lak isə pozur? Çünki dırnaq ora su dəyməli. Dırnaq əlindən gedir, əlindən sayılır. Saça isə o ə, saça ancaq məhsul çəkilir, amma bu isə yuyulmalıdır. Dırnaq yuyulmalıdır ona görə. Ə, xeyirli Ramazanlar. Sünnət namazı olur yoxsa sünnən necə niyyət edilir? Ona sünnə deyil, sünnə nə deməyidi? Peyğəmbərimizin tövsiyə etdiyi, yəni onu tərk etmək günah deyil, amma o etsən səhab qazanırsan. Niyyətin olu ki, məsəl üçün mən sünnə namaz qılayımsa, tərəvəh namazı sünnə namaz sayılır. Gecə namazı sünnə namazdır. Bir də var ki, vacib namazlara bağlı namazlar. Məsələn, səhər namazına əvvəl 2 rükət qırsan, sonra səhəri qılırsan. Zöhr namazından əvvəl 2-2 qılırsan, sonra 2. Mağrib namazından sonra 2, işə namazından sonra 2. Bunlara deyirlər ki, müstəhəb namaz, nafilə namaz, sünnə namaz. Hamısı eynidir. Yəni vacib olmayanlar. Mhm. Əm, nəvəm olacaq, adını Reyyan qoymaq istəyirəm. Fikriniz? Reyyan gözəl addır. Reyyan cənnət qapısının adıdır. <laughs> <Hı -hı. gülüyor> İndə filcənnəti bəbun deyir. Cənnətə bir qapı vardır, adı Reyyandır. Deyir. O qapıdan deyir, ancaq deyir Oruçdanlar girərdiyi peyğəmbərimə sallalləm. Sal yəni belə ad gözəl addır, qoyulan addır. Reyyan adı həmişə İslam ölkələrində də yayılmış adlardan birisidir, Reyyan addır. Mhm. Bu e, xanım sizin sualınıza cavab vermişdi. Onun qürbətdə də işləyirdi həyat yoldaşı, namazını birləşdirdi. Sizə isə demişdi ki, birləşdirməyin. Yəni qıla bilərsiniz də, siz evdəsinizsə rahat qılın namazlarınızı, qəzaya saxlamayın. E, nə gözəl insanlarsınız. Sizə qulaq asanda həqiqətən də elə bilirəm ki, dünyanın xoşbəxt insanıyam. Əstəğfurullah zikri deyəndə çox rahat olaram. Allah sizdən razı olsun buna görə. Cümləmizdə bir binəcimiz yazıb ki, həqiqətən də Yunus peyğəmbərin duasını dilimdən düzəltmədim. İnan, nə zaman edirəmsə də qlbimə bir rahatlıq, sevinci gəlir. Rəsulullah buyurdu sallallahu əleyhi və səlləm. Övladımız deyir, "Olmur, yoldaşımla çox çətin illərdən keçdik. Sonra ayrılmaq qərarına gəldik. Analıq haqqını əlindən ala bilmərəm. Boşansam günah olar mı? Bu tər sual hər gün deməyə gəlir." Yox, günah olmaz, yox. Yəni evlənmək istəsə ki, evladı olsun, günah olmaz, yox. 2 günə qaydadacam əskerəm, Laçına qaydadacam. Mənim üçün hocamdan dua istəyirəm. Ay məş, Allah bütün əskərlərimizi qorusun, bütün ordumuzu qorusun. Amin. Yəni həqiqətən Hələ, də onlar böyük bir vəzifəni yerin yetirdilər, Bəli. bu gözəl vətənimizin xidmətindədildilər. Allah onları qorusun. Böyük bir savab içərisindədildilər. Baxın, sərhədlərimizi qoruyan barəsinə peyğəmbərimiz buyurdu ki, o göz ki, dir sərhədləri qoruyur, o gözə də cəhnnəm atəci toxunmaz. O ayaqlar ki, dir toz torpaq içərisində ölkəmizi qoruyur, qoruyur, sərhədləri qoruyur. Yəni onlar də cəhnnəm atəş toxunmaz. Həmçinin onlar deyir, daimidir, oruç tutmuş, daimi ibadat etmiş qədər savab yazır Allah Taala-ya. Allah Təala yazır ki, çünki onlar sənədlərimizi qoruyan əskərlərimiz. Bəli. Allah qorusun bütün əskərlərimizi. Allah qorusun bütün əskərlərimizi. Bəli, e, həcəm yavaş-yavaş bir 1 dəqiqəlik dua edə bilərikmi? Parta 1 dəqiqəmiz qaldı. Hə. Dua edək ki, Allah da dualarımızı qəbul eləsin. Allah da dünyasını dəyişən valideynlərimizi məkan cənnət eləsin. Amin. Uca Allah Təala kimin nə istəyi varsa, istəyini ona çatdırsın. Amin. Uca Allah Təala bu gözəl vətənimizi qorusun. Əminəmanlığımız, müstəqilliyimiz daim olsun. Üç rəngli bayrağımız həmişə yüksəklikləri daraqalansın. Uca Allah tıra, bu gözəl vətənimizi fitnələrdən, fəsadlardan qorusun. Amin. Allah təala bizim dövlətçiliyimizi qorusun. Uca Allah təala dövlət başçımız İlham Əliyev cənablarını qorusun, işlərini müvəffəq eləsin, uzun ömürlər bəxş eləsin, başını hər zaman uca eləsin. Allah ordumuzu qorusun, əskərlərimizi qorusun, zabitlərimizi qorusun. Onlar sağ-salamat ailələrini qoruşursun. Allah da şəhidlərimizə qəndi-qəndi rəhmət eləsin. Allah da övladlarımızı qorusun. Övladlarımızı salih kullara nail eləsin. Övladlarımızın rusunu bol bərəkətlə eləsin. Övladı olmayanlara salih övladlar versin. Allah təala subaylarımıza tezliklə ailə qurmağa nəsib eləsin. Allah təala ailələrimizi mehriban eləsin, ailələrimizi boşanma fitnəsindən qorusun, ailələrə daimi sevgi eləsin. Amin. Allah da dünyasını dəyişən valideynlərimizi məkanlı cənnət eləsin. Amin, amin, amin. Suzluq getdi, damarlar istlandı, Allahın izniylə savablar yazıldı. Allah qəbul eləsin. Allah. Rəbbimizə şükürlər olsun. Uca Allah Tala dualarımızı qəbul eləsin. Bu gözəl məqamda duaların qəbul olduğu vaxtda Uca Allah Tala Kiminin istəy arzu varsa, istəy in arzusuna çatdırsın. Uca Allah ata bu gözəl vətənimizi qorsun. Uca Allah ata da dünyasını dəyişən valideynlərimizin məkanını cənnət eləsin. Uca Allah Tala bu gözəl vətənimizdə hər zaman əmanamlıq içərisində yaşayaq. Uca Rəbbimiz ordumuzu qorusun, güc-qüvvət versin, şəhidlərimizə qənn qənn rəhmət eləsin. Uca Rəbbimiz İlham Əliyev cənablarını qorusun, işlərində müvəffəq eləsin, uzun ömürlər bəxş eləsin. Uca Allah Tala bizlə hər zaman xeyir işlərə müvəffəq eləsin. Bu gözəl Ramazan Həçi keçirib bu gözəl vətənimizdə, əmanamanlıq yurdunda Allah təala bizlərə neçəcə belə gözəl Ramazanlar nəsib eləsin. Amin, amin, amin. Dua məqamında çox gözəl bir duaya toxunacaq inşallah. Bütün dualar gözəldir. Əlbəttə ki, həmçinin mələklər kimlərə dua edir? O məsələyə də toxunacaq. Dünən bir neçəsini toxunmuşdu. Bir mələk dua edir və sonra 70.000 mələk dua edir xəstə ziyarət edən üçün. Bugünsə Saylarını Allahdan başqa heç kimsa bilmir. Nə qədər mərəklər vardı ki, insana dua edir. İstixara namazı, haqını toxunacaq dua məqamında istixara namazı nədir? Baxın, istixara namazı var dinimizdə. Amma kiməsə e, sənin təsbihi ilə istixara edirəm, Quranla istixad edirəm yoxdur belə şeylə peyğəmbərimizdən. Kimlər sonra özündən düzəldib, yəni e, guya sənin üçün Quran açır, baxır, istixara edir, yatır, görür. Ağsab, qara sab, təsbihinə istixara, belə şeylə yoxdur var namaz. İxara namazı. Nə demək İxara namazı? Yəni evlənmək ərəfəsində və ya bir qıza elçi düşürsən və ya birsə elçi gəliblər və ya bir ticarət açırsan, bu iş bilmirsən, gələcəyə sənin üçün xeyirlidir, xeyirli deyil. Evlad üçün bir şey seçirsən, hər bir işində. Bilmirsən bu sənin üçün gələcəkdə nə olacaq? Xeyirli olacaq, xeyirli olmayacaq. Əvvəlcədən Allahdan istəyirsən ki, bu iş xeyirlidirsə olsun. Xeyr deyilsə daha xeyrlisinin qismət elə. Ona görə kim istixara edərsə bir işində ondan sonra heç zaman işindən peşmançılıq çəkməz. Üzülməz, kədərlənməz. Niyə bu olmadı da, niyə bu oldu da? Artı olubsa istixarədən sonra deməli bu xeyirdi, olmayıbsa deməli xeyirdi. O zaman insanın qəlbi, möminin qəlbi rahat olur, mutmain olur. Deməli bu mənim üçün xeyirli imiş, elhamdullah. Deməli bu mənim üçün xeyirli deyilmiş. Buna dillər ki istixara namazı İstixara sözündən gəlir. Yəni bu məsələnin xeyirli olub-olmadığını bilmədiyin üçün Allah'a həvalədirsən. Baxın. Yəni ona görə peyğəmbərimiz sallallahu əleyhi və səlləm sahabelərə istixarəni, yəni ki, sahabelər bizə Quran-ı Kərimdən bir ayə öyrətdiyi kimi öyrədərdi. Yəni hər zaman bütün işlərinizə istixara namaz qılın. O iş ya alınacaq, yalınacaq, ya alınsa deməli xeyirlidir, alınmasa deməli xeyirli deyil. İstixaredən insan həqiqətən də o işdə ya alını ya alınmaz. Həm ən azından qalbi rahat olur. Baxın. Nə deyir Peyğəmbərimiz sallallahu alayhi ve sellem? Deyir ki, kim bir işində istəyirsə 2 rükat namaz qılsın və sonra bu duanı etsin. Sübh namaz kimi qılınır 2 rükat. Təravih namaz kimi qılınır 2 rükat. Niyyəti olur istixara namazı. Namazı qıldın, qutardın. Namazı qətar bitirəndən sonra bu duanı edirsən. Namazı bitirəndən sonra: "Allahım, elminin xeyrini", yəni "Əstəxiruke bi ilmik", yəni sənin ilminlə istəyirəm. Sənin qüdrətinə güvənərək güc istəyirəm. Nə gözəl bir şey. Bu işim xeyrlidirsə et. Həmçinin bu işimdə sənin gücünə, qüdrətinə sığınmışam. Həm sənə həvalə edirəm xeyirli olub-olmamasını. Həmçində səndən güc istəyirəm. Möhtəşəm bir şey. Səndən xeyr dua diləyirəm. Öz dilimizdə Allahumma innestəxuruka biilmik və əstəqdiruka biqudratik. Yəni öz dilimizdə elminin xeyrini və sənin qudratına güvənərək güc istəyirəm. Səndən xeyr dua diləyirəm. Yəni bu işimdə sən qadirsən, mən isə qadir deyiləm. Acizlik etiraf. Sən bilənsən, mən isə bilmirəm. Tək çəsən qeybi bilənsən. Yəni gələcəkdə bu iş mənə üçün xeyirli olacaq, olmayacaq. Sən ancaq bilirsən. Baxın, namazdan sonra bir dinləcəm yəz ki, bu duanı mən səcdədə edə bilərəmmi? Edə bilərsən. Amma namazdan sonra. Allahım, bu iş. Ha burada öz işini qeyd edirsən. Bu iş. Ehtiyacın nədir? Evlilikdimi, ticarətdimi, bir işdimi? Bu iş mənim üçün dinimdə, baxın, dinimdə. Bəlkə istədin şey Səni dinindən çıxmağa səbəb ola bilər. Sənə ziyan olar. Bu iş mənim üçün dinimdə, sonra yaşayışımda, ha. Və mənim yaşayışım üçün istəyirsən, bəlkə sənin yaşayışın üçün xeyirli deyil. Dinimdə, yaşayışımda və işimin sonunda xeyirdirsə, onu mənim üçün müəyyən et. Asanlaşdır və bərəkətli. Et. Nə gözəldir o. Yəni o iş mənim üçün təqdir et. Həmçinin deyək, asanlaşdır. Yəni hətta o işi asan yolla nə əldə edim. Nə gözəl bir dua. Yəni çətin yollarla deyil. Yəni o işimdə belə məşəqqət olmasın, çətinlik olmasın. Möhtəşəm bir budur. İnsan baxın, peyğəmbərimiz istixarədə hansı duaları seçib. Möhtəşəm bir duadır. Və sonra nə deyir? Bu işim bu iş mənim üçün dinimdə, yaşayışımda və işimin sonunda ziyan dırsa, gələcəyisən bilmirsən, Allah bilir. Onu məndən uzaqlaşdır. Baş orənə və mənim üçün harda olursa olsun xeyri yaxınlaşdır. Sonra mən ondan razısal. Möhtəşəm bir vitvar. Yəni o iş baş veribsə, deməli razı razıdüşəcəksən. Allah səni razı salacaq. Yox, baş verməyibsə, istixaretdin. Deməli qəlbin rahat olur. Nə demişdin? Mənə başqasının qismətidirə. Yəni ondan daha xeyirliisə olsun və razısal. Baxın nə deyir? Yaradana yaradandan Allah istixare edən Müəminlərlə məsləhətləşən, yəni bişinəvəl məsləhətləş və işlərində olduqca ehtiyatlı olan heç vaxt peşman olmaz. Necə ki uca Allah buyurmuşdur. İşlərdə onlara danış, məşvərət etərə, onlar danış və məşvərət et. Bir işi görmək istəyəndə Allah təvəkkül et, arxalan, çünki Allah təvəkkül edənləri sevər. Baxın nə gözəl bir. Onu görürsə bilməlisən ki, Allah sənin üçün seçdiyi daha xeyirlidir. Bəzən insan istixare edir, sonra razı qalmır. Ağ ah, isxara namaz qılmışdın. Bəs Rəbbin sənin üçün seçdiyi ilə niyə razı qalmırsan? O sənin üçün ən xeyrilisini seçib. Sadəcə sən bunu bilmirsən. Baxın nə deyir. Abdullah ibn Ömərdən gələn bir vahiddə bir insan Allah isxara edər. Allah da onun üçün xeyrilini seçər. Əfsanə olsun ki, həmin insan razı qalmaz və Rəbbinin onun seçiminə görə qəzəblənər. Nəticəni gözləməkdə tələsər. Lakin nəticə Onun üçün xeyirlimiş. Həqiqətən də belədir. Siqaretimsənsə, namaz qılmısan, dua ediməsən, hər gün onu edə bilərsən. Persdəki onu edəndən sonra yuxuda qara sap mı görür, qırmızı sap mı görürəm? Yoxdur belə bir şey, qara sap, qırmızı sap. Uydurmadı bu. Sap nəyə görürsən ki? <laughs> Və ya qırmızı rəng, ağ rəng. O isə ancaq rahatlaşacaq. Rahatlaşdısa, qəlbin rahat olacaq, tutdun işin üçünə. Oldusa deməli Allah qismət edib. Olmadısa üzülməyəcəyisən. Ona görə baxın, bu ən əzəmətli nədir? Namazlardan birisidir. Hər gündə qılmaq olar. O işə ya alınacaq, yalınmayacaq. Ya Siz istixara qılırsan, görürsən, işsənə uzaqlaşdı. Deməli, Allah əvval etmişdi. O zaman nə edirsən? Demirsən ki, o iş niyə mənə olmadı? Axı Allah əvval etdi. Və ya olubsa, razı qal. Deməsən üçün xeyirdi. Bəlkə bu gün sən görmürsən nəticəsini. Amma nəticəni irəlidə görəndə deyəcəksən ki, Allahım sənə həmd olsun. Yaxşı ki nəsib etdi. Və yax da nə desən, Allahım, yaxşı ki məni uzaqlaşdırdın. İnsan olub istixara edib, bir məsələdə uzaqlaşdırıb Allah ondan bəzən deyib ki, niyə? illər sonra deyib ki, "Allahım, sən həmd olsun. Mən falan şey istəmişdim. Məni uzaqlaşdırdın. Başqa adam getdi, onunla bədbəh oldu." Çünki gələcəyi Allah bilir. Gələcəyi Allahın əlindədir. Həqiqətən də ən möhtəşəm nədir? Namazlardan birisidir. Yəni 2 rükat niyyətin ol istixara namazı və sonra deyilsən, bu duanı edisən. Bu duanı öz dilimizdə şərhdəyil burada yazılanların hamısını öz dilimizlə deyə bilərsən. Allahım, elminin xeyrini sənin güdrətinə güvənərək güc istəyirəm. Səndən xeyir dua diləyirəm. Nə yadımda qalıbsa kifayətdir. Sən qadirsən, mən isə qadir deyiləm. Sən bilənsən, mən isə bilmirəm. Təkçi təkcə qeybi bilənsənsən, Allahım bu iş qeyd edirsən, hərən işi fərqli. Mənim üçün dinimdə, yaşayışımda və işimin sonunda xeyirdirsə, onu mənim üçün müəyyən et, ya yəni təqdir et, asanlaşdır, bərəkətli et. Bu iş mənim üçün dinimdə, yaşayışımda və işimin sonunda ziyandırsa, onu məndən uzaqlaşdır və mənim üçün harda olursa olsun, xeyrinə yaxınlaşdır. Bax nə gözəl dua. Sonra məni ondan razı sal. Möhtəşəm bir duadır. Yetər ki, buna diləyək istixara namazı, istixara duası. Bəzən soruşurlar ki, təkcə duana edə bilərəmmi? Peyğəmbərimiz buyurdu ki, şükr namazı qıl. 2 rükat. Süb namazı kimi qıldın. Üsxaranın vaxtı yoxdur. İstədiyin zaman edə bilərsən. Gecə, gündüz, gecə namazına qalxarkən, gündüz fərq yox, istədiyin zaman edə bilərsən şükr namazı. Yəni onu görürdə ən əzəmətli ibadətlərdən birisidir. Yəni evlənmək istəyən, bilmir bu iş xeyirlidir, ticarət atılan, bir iş görmək istəyən, deyək ki, məsəl üçün xarici getmək, sizə təhsil almağa, əvvəlcə istixare elə bilmirsənsə, onun üçün xeyirlidir, xeyir deyil. Və ya bir iş üçün gedirsən xaricə, istixare elə. Hər bir işində, hər bir asılı bir işə atılırsan, bir xeyir iş bilmirsənsə onun üçün edə. İstixara. Baxın, e, dünən nə demişdi? Necə edə bilər ki, mələklər bizim üçün dua etsin? Yəni mələklər sən biz demirik, mələklər, ey Rəbbim, mələklər mənə dua et. Olmaz. Biz Allahat istəyirik. Və amma el əməllər var ki, sən bunu edəndə nədir? A, mələklər sənə dua edir. Və mələklərin duası nədir? Duası nədir? Müstəcəb. Yəni qəbuldur. Nə deyir mələkdə Allah bağışla onu, ona rəhmə ilə, bərəkətlə ilə. Bir bir mələk dünən toxunmuşdu. İkinci duasının qəbulu yatarkən, yəni dəstəmazla yatmaq, ikinci nədir? Bir qardaşın üçün dua edəndə qeybən mələk də sənin üçün dua edər. Bir də var 70 min mələk. Təntənəli bir yürüş. 70 min mələk sənə dua edir. Əgər səhər evindən çıxıb xəstəni ziyarət edirsənsə, səninlə bərabər 70 min mələk gedir. Görmürsən onları. Axşama qədər səni dua edirlər. Axşam getsən səhərə qədər. Dünə misal çəkmişdi. Məsələn düşün ki, 70 min insan bir yerdə yığılıb Vüsala dua edir. Müsal sevinmez, sevinər. El sözü dedim gülür. Sevinər. Əlbəttə ki, nəyə görə ki nə qədər insan dua edir. Düşünün ki, indi sən düşün ki 70 min mələk sənə dua edir. Nə demək idi bu Allah dərgahında? Yəni xəstəni ziyarət etmək. Sonra nədir? Mələklər mömin üçün, yəni dua edirlər, olan duaları qəbuldur. Yəni eee ansə ki dəstəmazda halda yatmağa dedi, sonra cənazə e, şey ziyarət dedi. Hə bir də var ki, mələklər sənin duana amin deyirlər. Ə hə, ona görə bu məsələyə diqqətli ol. Peyğəmbərimiz buyurur ki, nə zaman dua amin deyirlər, xəstə yanında, bir də vəfat edənin dəfində, yəni evinə gətmirsən falan kəs dünyasını dəyişib. Orda deyir, başqa şey danışmaq olmaz, çünki sən nə danışsınsa, mələklər amin deyirlər. Bəzi insanlar gedir, məsəl üçün, yas mərasimdə başqa şey danışırlar. Və ya hətta ki, xəstənin yanında başqa şey danışırlar. Və ya bəzən deyən sonu ki, səf dua edir. Olmaz. Baxın nə deyir peyğəmbərimiz, çünki deyir ki, mələklər sizin dualarınıza amin deyirlər. İza hadartumul marid, xəstənin yanında gələrkən və ya meydin yanına gələrkən, dünyasını da yaşayanda, faqulu xeyrən, xeyir danışın deyib. Çünki mələklər sizin danışığınıza amin deyirlər. Birdən pis danışarsa amin deyəcək. Yaxşı danış, xeyir danış. Ba, bu önəmlidir. Bəzən gedilər yas mərasimində qeybət olmaz. Mələklər amin deyirsən və ya oturub yas mərasimində kiminsə arxasında və ya belə dua eləyir. Əgər belə olsun, mən də belə olacağam, amin deyir mələklər. Yas mərasimində heç kiminsə arxada danışma olmaz. İstər diri olsun, istər vəfat edən olsun. Həmçinin xəstə. Sonra var ki, mələklər sənə dua edirlər, sayıları milyardlarlaca. Allahdan başqa heç kimsə onları bilmir. Say nə qədərdir? Milyardlarlaca. Kimdir o? Peyğəmbərimiz nə deyir? Kim mənə bir dəfə, kim mənə salavat deyərsə deyir, mələklər də ona xeyr dua edərlər. Nə onlar salavatı dedikcə. İstəyən artırsın, istəyən çoxalsın, lə iləhə ilə illah. Yəni düşün milyardlarla. Sənin üçün neylər? Bağışlama diləyirlər. Sənin üçün dua edirlər. Allahım qulunu təriflə, rəhmə elə, bərəkətli elə. Sayı nə qədərdi? Milyardlarla. Düşünün. Hər gün Allah tərəfi 70 min mələk yaradır. Beytül Məqmuru təvəffüd edirlər, sonra görəvlərinə gedirlər. Sonra bundan da salavat nə qədər didincə, davam etdikcə mələklər səninə dua edirlər. Kəstin kəsildilər, azaldın azaddılar. Sonra uzun bir müddət, istəsən mələklər sənin üçün dua etsin, buyuru Peyğəmbərimiz. Bir insan məscidə gedərsə, namazı qıldı, digər namaza gözləyərsə, o gözləmə müddətində mələklər onun üçün dua edər deyir. Amma dey heç kimisə əziyyət verməsə. <laughs> yəni məsciddə oturdun sakit Zöhr namazını qıldın, əsri gözləyirsən, məğribi qıldın, işanı gözləyirsən. O oturduğun müddətdə mələklər də onun üçün dua edərlərdi. Düşün 2 saat, 3 saat sənin dua edən mələklər. Allahum onu bağışla. Allahum ona rəhmlə. Sonra nə gəlir? Sənə dua edər kimlər? Allahın əhrşini daşıyan mələklər. Onlar ən əzəmətli mələklərdir. 8 dənə və onun ətrafında olanlar. Əhrşin ətrafında olanlar. Peyğəmbərimiz onların bir sifət haqqında danışıb, qulağı ilə çiyin arası 700 illik məsafədir düşünə nə deməydi. Onlar deyir dua edərlər deyir. Biz onları görmürük. Əzəmətli mələklərdir. Peyğəmbərimiz görüb Cəbrayilə səğəm. Allah buyurur: "Əllədinə yahmidu'n arş, ərşi daşıyanlar və ətrafında olanlar Allah həmdsənə edərlər və ona iman gətiriblər və iman gətirənlərə bağışlanma diləyərlər və belə deyərlər: "Ey Rəbbimiz, sən rəhmətinlə hər şeyi bürümüsən. Sonra fəğfir lillədinə təbu. Tövbə edənləri bağışla. Tövbə edənləri bağışla." tövbə edənlər üçün dua edirlər. İkinci: "Wattəbu səbīlak", sənin yolunda gedənləri bağışla. Sonra "Waqihim azabəcəhəm", onlar cəhənnəm əzabından qoru. Sonra bitir, "Yox, Rabbənə, ey Rəbbimiz, onları onların salih həyat yoldaşlarını, atalarını, zürriyyətini cənnətə daxil elə" deyir. Düşün, o mələklər niyəylər dua edirlər? Yəni ən əzəmətli nədir? Dərəcədir. Baxın, insan buna çatmaq üçün nədir? çalışmalıdır. Yəni düşünün, bu mələklər insan üçün nə edir? Duha edir. Yəni bundan böyük şərəf dərəcə ola bilərmi Allah dərgahında? Ola bilməz. Ona görə də istighfar, e, Seyyidur istighfara inşallah digər verişimizə toxunarıq. Ona çatmadıq bu gün. İstixara namazına toxunduq. Bir də var Seyyidur istixvar. Yəni estəğfurullah zikinin Seyyid adlandır peyğəmbərimiz. Seyyid, Seyyid yəni ən uca, ən ağa, ən böyük. Nəyə görə? Çünki o zikri edərsən, səhər edirsə insan axşama qədər dünyasını dəyişə, cənnətədir. Axşam deyib səhərə qədər dünyasını dəyişə cənnətədir. Amma onu o zikri başa düşmək lazımdır. O səhər axşam zikrlərində gəlir, amma nə qədər çoxdur, sən nədir? O qədər xeyirlidir. İnşallah ona da toxunarıq. Bu Seyyidul İstighfar deyillər ona. Və həmçinin peyğəmbərimizin gözəl bir başqa duaları da toxunar Allahın izniyə. Sadəcə yavaş-yavaş öyrənək, unutmayaq. Hamısını birdən desək unutacaq əsodu ki az olsun amma davamlı olsun. Onları yada saxlayaq. Dua edək, amin deyək. E, Velimizin sonunda dinləyicilərimizə bərabər uca Allah dualarımızı qəbul eləsin. Ey mərhəmətlərin ən mərhəmətlisi, ey böyük qüdrətli, zəngin, səxavətli olan uca Rəbbimiz. Ya Kərim, Ya Əkramal Əkramin. Ey ucağına inandığımız, rəhmətinə sığındığımız, yardımından heç ümid kəsmədiyimiz Rəbbimiz. Ey merhaməti, lütfü sonsuz olan Rəbbimiz, acizliyimizi, günahlarımızı etiraf edərək əllərimizi sənə açmışıq. Dinləyicilərimizə bərabər bu gözəl vətənimizdə, bu gözəl yurdumuzda, ey noksansız, qüsursuz, mükəmməl olan Rəbbimiz, tək ümidim sənsən. Ey aləmə rəhmət olan uca Rəbbimiz, sənə döndük, sənə təvəkkül etdik. Ya Kərim, Ya Əkramal Əkramin. Ey uca işin sahibi Rəbbimiz, Ya Cəlal -cəl və İkram. Ey hər şeyə qadir olan uca Rəbbimiz, ey qullarına qarşı son dərəcə mərhəmətli və lütflü davranan ilahı biz ey merhaməti ilə bütün kainata kifayət edən uca Rəbbimiz, ey sığındığımız, güvəndiyimiz, rəhmətindən ümid kəsmədiyimiz ilahımız, ya Cəlgal, -cəl Ərikram, ya Hayy, Kayyum, ya Erhamer Rahimin, mərhəmətli, rəhimdül olan sensən, ey uca ərşin sahibi, zəngin olan sensən, bizsə fəqirik, ya Qawi, sən güclüsən, əzəmətlisən, bizsə zəif, acizik, ey bitməz xəzinənin sahibi, ey Rəbbimiz, sənə dualar edərək dinləyicilərimizlə bərabər bu gözəl İftardan sonra Ramazan ayında orucluqda ey Rəbbimiz dualarımızı qəbul elə, sıxıntılarımızı aradan qaldır. Ev olmayanları geniş ev qisməti ilə, borcu olanların borcunu ödəmə yardım elə, subaylarımıza ailə qurmağa nəsib elə, övladlarımızı salih qullardan elə, dünyanın dəyişən vəil denilərimizin məkanını cənnət elə. Ey Rəbbimiz, sən bütün müsəlmanların balalarını islah elə, övladlarımızı islah elə, övladlarımızı gözümüzün nuru elə, ruzlan bol elə. Sağlam eylə, övlad olmayanlara salih övladlar bəxş eylə, ey Rəbbimiz. Sən bizim bu gözəl vətənimizi qoru, əminəmanlığımız, müstəqilliyimiz daimi olsun. Üç rəngli bayrağımız həmişə yüksəkliklərdə dalğalansın. Ey Rəbbimiz, sən bizim dövlətçiliyimizi qoru. Bu gözəl vətənimizdə əminəmanlıq yurdunda oruclar tutur, sənin adını uca tutur, dualar edir, sən təriflər edir, səhmd və sənalar oxuyur, peyğəmbərimizə salavatlar deyir, ey Rəbbimiz. Bu gözəl vətənimizdə həmişə əmin-amanlıq olsun, sabitlik olsun. Ey Rəbbimiz, üçrəngli bayrağımız həmişə yüksəkliklərdə dalğalansın. Ey Rəbbimiz, sən bizim bu gözəl vətənimizi qoru, məkir düşməllərin hilələrindən, fitnələrindən, fəsaddarından. Ey Rəbbimiz, sən əzəmətli gücünü, qüdrətini göstər. Düşmənlərimiz və havadarlar üzərində. Ey Rəbbimiz, sən biz ordumuzu qoru, ordumuza güc, qüvvət ver, ey Rəbbimiz. Şəhidlərimizə qəni-qəni rəhmət eylə, ey Rəbbimiz. Sən bizim rəhbərimiz İlham Əliyev cənablarını qoru, işlərini müvəffəq elə, uzun ömürlər bəxş elə, başını hər zaman uca elə, Ey Rəbbimiz, sən bizim ümummilli liderimiz mərhum Heydər Əliyev kanı qəd rahmet elə, ruhunu şad elə, qəbrini nurla doldur, Ey Rəbbimiz. Ey Rəbbimiz, sənə dualar edirik, dualar isə qəbul edən sənənsən. Sən. Sən zənginsən, hər şeyə qadirsən ey Rəbbimiz, dualarımız qəbul eylə. Bizləri dünya və axirət sıxıntısından qurtar, nemətin dayanmasından, bəxş etdiyin sağlamatlığın dəyişməsindən, qəfil intiqamından və bütünlüyə qəzəbindən sənə sığınırıq. Ya Əkrəməl Əkrəmin, mal dövlətimizi, övradlarımızı çoxald və bizə bəxş etdiyin bərəkətlə ilə ömrümüzü sənin itayətinlə uzat, əməllərimizi gözəlləşdir, günahlarımızı bağışla. Ya Karim, Ya Akramal Akramin, Peyğəmbərimiz Muhammad sallallahu əleyhi və səllamin istədikləri xeyirləri səndən istəyir, sığındığı şəhərlərdə də sənə sığınır. Kömək istəməyə layiq olan sensən, bəndələrinə zamin olan yalnız qüdrət sahibi sensən. Ey Rəbbimiz, bütün işlərdə ağibətimizi yaxşılaşdır, dünya rüsvayçılığından və axirat əzabından bizi qoru. Ya Şəfi, xəstələrimizə şəfa ver. Ya Gafur, dünyasını dəyişən valideynlərimizin qəbrini cənnət etlə, cənnət bağçası etlə. Hidayət, hida həyatda olan valideynlərimizə ömürlərinin uzun, xeyir bərəkətlə ilə Allahım bizə hidayət ver, qəlbimizi islah elə, bütün müsəlmanların balalarını islah elə. Allahım sənə dualar edirik. Qəzəbinə və qəzəbinə düşürəcək əməllərdən qoru bizi. Ya Mənnan, Ya Zəl-Cəlal və İkrəm, Ya Hayy, Qayyum, əy Rabbimiz, dualarımızı qəbul elə. Bu gözəl gecədə biz aciz qullarını sevindir, qəlblərimizə yəqinlik, qəlblərimizi rahatlıq Sənin sevgini ver, sənə qarşı gözəl zəndi olanlardan ilə, bizləri müstəcəb dua sahiblərindən ilə bizdə ən dəyərli olan sənə dua etməyimizdir. Ya Hayya, Kayyum, Ya Zeljalal ve İkram, Ya Ekremel Ekremin. Ey Rabbimiz, səni sevən, səni hər an düşünən nurlu qəlblər ver bizə. Allah bizi bağışla, bizə rəhmet eylə, bizi doğru yola yönəlt, bizə can sağlığı və ruzu bəxş eylə, bizi islah eylə və uca et. Ey Rəbbimiz, qəlbimizi dinin üzərində sabit elə. Allahım, səndən həm bu dünyada, həm də axirətdə sağlamlıq diləyirik. Ey Rəbbimiz, dualarımızı qəbul elə. Amin, amin, amin.